Salam əzizlər. Bugün sizinlə tərəzilər mövzusunun izahına baxacağıq. Tərəzilər ümumiyyətlə belə deyək ki, ən keçmiş növlərindən biri olan, ən keçmişdə istifadə olunan növlərindən biri olan qollu tərəzidir. Qollu tərəzi belə bir tərəzidir ki, onun bir qoluna nəyi çəkiriksə, həmin belə deyək ki, əşyanı yerləşdiririk. Digər tərəfinə isə ona uyğun müəyyən bir çəkidaşı yerləşdiririk. Əgər tərəzinin sol qolu ilə sağ qolu bərabər hündürlükdə yerləşirsə, bu zaman deyirik ki, tərəzi tarazlıqdadır. Amma qollardan hansısa aşağı, digər yuxarıdırsa, aşağıda olanın kütləsi daha ağır olur, yuxarıda qalan hissənin kütləsi isə daha yüngül olur. Buna aid bir nümunə çəkəcək indi. Baxın, belə bir nümunə çəkdik. Bu nümunədə tərəzin bir gözündə alma var, digər gözündə isə çəkidaşı var. Deməli, alma ilə çəkidaşı bərabər hündürlükdə yerləşdiyi üçün deyirik ki, alma ilə çəkidaşı tarazlıq halındadır. Yəni, almanın kütləsi daşın kütləsinə bərabərdir. Digər hala baxaq. İkinci halda isə, baxın, tərəzinin bir gözünə iki dənə alma yerləşdirdik, digər gözünə isə çəkidaşı yerləşdirmişik. Bu zaman iki alma olan isə daha aşağıda yerləşir, amma çəkidaşının olduğu isə daha yuxarıdadır. Deməli, almaların kütləri cəmi çəkidaşının kütləsindən daha ağır imiş. Yəni, aşağıda olan hissənin, belə deyək ki, aşağıda olan qolun kütləsi daha ağırdır, yuxarıda qalan kütləsi daha, belə deyək ki, yüngül deməkdir. Tərəzilərin həll edilməsinin, baxın, əsas 3 dənə üsulu var. Birincisi odur ki, əvəz etmə üsuludur. İkincisi tərəf-tərəfə toplama üsulu var. Üçüncüsü isə çarpaz toplama üsulu var. Deməli, baxın, tərəf-tərəfə toplama nə deməkdir? Birinci sual üzərində nümunə çəkəcəm. Baxın, AB bərabərdir. Burada AB ilə C eyni hündürlükdə verilib. Eyni hündürlükdə verilibsə, bu o demək ki, AB bərabərdir C-yə. Və yaxud BBC ilə 3 dənə A eyni hündürlükdə verilib. Bu o demək ki, 2B 1 dənə C bərabərdir 3 dənə A-ya. Bu məlumatları bizə verəndən sonra bizdən 3 dənə B-nin nəyə bərabər olduğunu istəyir. Bunu müəyyən eləmək üçün, baxın, yuxarıda verilən tərəf-tərəfə toplama qaydasını yoxlayıram. Tərəf-tərəfə toplasam, sol tərəflərin cəmi bərabər olmalıdır sağ tərəflərin cəminə. Yəni, AB ilə BBC-nin cəmi bərabərdir C ilə 3 dənə A-nın cəminə. Aşağıda bu ifadəni yazsam, yazırıq deməli AB, BBC bərabərdir C 3 dənə A-ya. Buradan hər tərəfdə A-lar var. A-ların birini tərəzin hər iki gözündən atsaq və C-lərin də birini tərəzin hər iki tərəfindən atsaq, sol tərəfdə qalır 3 dənə B-miz, sağda isə qalır 2 dənə A. Deməli, 3 dənə B-miz 2 dənə A-ya bərabərdir. Doğru cavabımız D variantı olur. Deməli, bu yazdığımız üsul tərəf-tərəfə toplama üsuludur. Deməli, siz ümumiyyətlə 3 üsulun üçünü də tətbiq edərək məsələni həlləmək məcburiyyətində deyilsiniz. Yəni, məsələni həlləmək üçün ən sadə hansı variantda həll edə bilirsinizsə, həmin üsuldan istifadə eləməlisiniz. Baxın, verilən sualda bizdən 3 dənə B-ni istəyir. 3 dənə B-ni tapmaq üçün ən sadə variant odur ki, 3 dənə B-ni bir yerə yığa bilək. Sol tərəfdə baxıram, burada AB var, aşağıda isə 2 dənə B, 1 dənə C var. Deməli, AB ilə BBC-ni toplasam, 3 dənə B eyni yerə gələ bilər. Yəni, bu məntiqlə yanaşıb tərəf-tərəfə toplama üsulunu tətbiq edə bilərsiniz. Gəlir ikinci suala. İkinci sualda x, x, y bərabərdir 3 dənə z-ə. Y, y, z bərabərdir 2 dənə x-a. 4 dənə x nəyə bərabərdir? Bizdən bunu soruşur. Deməli, baxın, bizdən 4 dənə x-in nəyə bərabər olduğunu istəyir. Biz x-ları harada görürük? Birinci tərəzinin sol tərəfində, ikinci tərəzinin sağ tərəfində. Yuxarıda da 2 dənə x var, aşağıda 2 dənə x var. Əgər mən bunları çarpaz toplasam, x, x, y ilə x, x-i toplasam, 4 dənə x bir yerə gəlib yığıla bilər. Deməli, bu verilən sualda çarpaz toplama işimizə yarayacaq. Çarpaz toplasam onda, x, x, y ilə 2 dənə x-i toplasam, 4 dənə x, 1 dənə y bərabərdir. Digər tərəflərdə 3 dənə z ilə də y, y, z-i topluyuruq. Hər iki tərəfdə y-lər var, y-lərin birini çıxırıq. Solda qalır 4 dənə x, sağda isə qalır 4 dənə z və 1 dənə y. Deməli, doğru cavabımız olacaq Y variantı. Növbəti baxırıq 6-cı suala. 6-cı sualda baxın, bizə 2 dənə üçbucağın nəyə bərabər olduğunu istəyir. Biz üçbucağı 1, birinci ifadənin solunda görürük, bir də ikinci ifadənin solunda görürük. Əgər mən bu sol tərəfləri 1, sağ tərəfləri 1 toplasam, yəni tərəf-tərəfi toplamağa tətbiq eləsəm, bu zaman tərəzin sol tərəfində 2 dənə üçbucaq alınmış olar.
Ve bundan sonra islah ilə yəni eyni olan toplananları atsaq, qalacaq ikiləmiş bucaq nəyə bərabərdir müəyyən eləyəcəyik. İndi tərəzin sol tərəfində kvadrat, üçbucaq, aşağıda da dairə üçbucaq var. Toplayanda kvadrat, üçbucaq, dairə üçbucaq alırıq. Bərabərdir. Sağ tərəfdə isə iki dənə dairə, bir dənə kvadrat var. Hər iki tərəfdən kvadratların birini atsam, dairələrin birini atsam, iki dənə üçbucağımız, deməli iki dənə üçbucağımız bərabər olacaq bir dənə dairəyə. Yəni doğru cavabımız Y variantı olur. Növbəti baxırıq, deməli 8-ci suala. 8-ci sualda bizdən kaili tapmağı tələb edir. Amma 8-ci suala baxsanız görərsiniz ki, burada hərflərin sayı biraz daha çoxdur. Əgər bizə verilən tərəzinin gözlərində olan hərflərin sayı, elementlərin sayı çoxdursa, eyni olanları ixtisar eləməklə, yəni islah eləməklə biz biraz da sadələşmə apara bilərik. Baxın, birinci tərəzinin hər iki tərəfində ellər var. Hər iki tərəfdən ellərin birini atsaq, qalır 2 dənə k, 2 dənə el bərabərdir 2 dənə m. Baxın, yuxarıda bunu belə yaza bilərəm. 2k üstə gəlsin 2 elimiz bərabərdir 2 dənə m. Diqqətlə baxsanız görürsünüz ki, verilən ifadənin hər iki tərəfində 2 vurğu var. Əgər hər verdiyim ki, hərfləri 2-yə bölsəm, onu 2 vurğunu atsam qalır k üstə gəlsin el bərabərdir m. Yəni k ilə elin cəmi m bərabərdir. K ilə elin cəmi m bərabərdirsə, bizdən də baxın kaili istəyir. Kaili istəsə belə baxıram variantda m qiyməti yoxdur. M yoxdursa, deməli, biraz da nəyisə dəyişiklik eləməliyik. K elimiz m bərabərdirsə, gətir ikinci ifadədə m-in yerinə kail yazıram. M-i çıxıram, m-in yerinə kail yazıram. Yəni, əvəz etməni tətbiq edirik. M-i kail ilə əvəz edirik. Hər iki tərəfdə k-lar yaranır. K-ların birini hər iki tərəfdən islah eləsək, solda qalacaq 4 dənə el, sağda isə qalır 2 dənə k. Deməli, 4 dənə elimiz 2 dənə k-ya bərabər olur. Bunu da hər tərəfini 2-yə bölsəm, onda qalacaq 2 dənə elimiz bərabərdir 1 dənə k. Aşağıda baxın, k-nın yerinə 2 dənə el yazıram. Elin biri də olduğu kimi saxlayıram. Olur 3 dənə el, doğru cavabımız C variantıdır. Növbəti baxırıq, deməli 11-ci suala. 11-ci sualda bizdən 3 dənə ulduzu tapmağı tələb edir. 3 dənə ulduzu necə tapa bilərəm? Baxın, ulduzun ikisi yuxarıdadır, biri isə aşağıda verilib. Əgər mən bunu tərəf-tərəfə toplasam, bu zaman sağda 3 dənə ulduzu almış olaram. Onda sol tərəflərin cəmini bərabər eləyərik sağ tərəflərin cəminə. Sol tərəfləri toplasam, alınır 3 dənə dairə, 2 dənə kvadrat. Sağ tərəfləri isə toplasam, 3 dənə ulduz, 2 dənə dairə, 2 dənə kvadrat alınır. Hər tərəfdən, baxın, kvadratların ikisini islah edirik, gedir. Dairələrin ikisini islah edirik, gedir. Solda 1 dənə dairə qalır, sağda isə 3 dənə ulduz. Deməli, 3 dənə ulduzumuz 1 dənə dairəyə bərabərdir. Yəni, doğru cavabımız A variantı olacaq. Deməli, növbəti baxırıq 14-cü suala. 14-cü sualda bizdən 3 dənə elin nəyə bərabər olduğunu istəyir. Yenə burada verilənlərdə hərflər çoxdur. Bacardığımız qədər hərflərin sayını azaldırıq ki, rahat şəkildə işləyə bilək. Baxın, birinci ifadədə sol tərəf sağa bərabərsə, hər tərəfdən k-ların ikisini ataraq gedər. Ellərin deməli ikisini ataraq gedir. Deməli, M-lərin də birini çıxırıq. Solda qalır 2 dənə k, sağda isə qalır el, el, m. Gəl ikinci ifadəyə. İkinci ifadədə də hər iki tərəfində ortaq 3 dənə m var. M-lərin üçünü çıxdıq. Deməli, k-ların da birini çıxdıq. Ellərin də birini çıxdıq. Solda qalır el k, sağda isə qalır 1 dənə m. Bizdən baxın, 3 dənə elin nəyə bərabər olduğunu istəyir. Baxın, bu aldıqlarımızı yanaşı yazsaq, deməli 2 dənə k-mız bərabərdir 2 dənə el, 1 dənə m. LK-mız isə bərabərdir 1 dənə M-ə. Baxın, LK bizdə M-ə bərabərdir. Gətirib yuxarıda M-in yerinə LK yazsam, baxın, birinci ifadə. Deməli, M-in yerinə LK yazsam, bu zaman yuxarıda 3 dənə elə almış olarıq. Bizdən də 3 dənə elə istəyir. Gətirik M-in yerinə LK yazıb əvəz edirik. Hər tərəfdən də K-ların birini atırıq. Solda qalır 1 dənə K, sağda isə qalır 3 dənə el. Yəni, 3 dənə elimiz 1 dənə k-ya bərabərdir. Doğru cavabım A variantıdır. Növbəti baxırıq 18-ci suala. 18-ci sualda bizdə 4 dənə deməli dairənin nəyə bərabər olduğunu istəyir. 4 dənə dairənin nəyə bərabər olduğunu tapmaq üçün verilən ifadələri baxın, tərəf-tərəfə toplaya bilərəm. Əgər ifadələri tərəf-tərəfə toplasam, bu zaman sol tərəflərin cəmi bərabər olur sağ tərəflərin cəminə. Artıq mahiyyətimi başa düşdüyü üçün bunları ayrı-ayrıqda yazmayacağam. Elə üzərində götürüb işləyəcəyik.
Baxın, sol tərəflərin cəmi sağ tərəflərin cəminə bərabərdirsə, eyni toplanları hər iki tərəfdən çıxa bilərik. Deməli, soldan və sağdan dairələrin birini atırıq. Soldan və sağdan kvadratın birini atdıq. Ulduzun da birini atdıq. Sol tərəfdə qaldı deməli, bir dənə ulduz, iki dənə kvadrat. Sağda isə qaldı, dörd dənə dairə. Deməli, dörd dənə dairəmiz iki kvadrat bir ulduza bərabərdir. Yəni, doğru cavabımız C variantıdır. Növbəti baxırıq, deməli, 20-ci suala. 22 sualda bizdən 2 dənə qarı üçbucaq, 1 dənə qarı ulduzun nəyə bərabər olduğunu istəyir. Baxın, ən sadə üsulla bunu işləmək üçün elə ikinci ifadəyə baxıram. İkinci ifadənin hər tərəfində ortaq toplananlar var. Baxın, ortaq toplananlar varsa hər tərəfdən bu toplananları ixtisar edirik. Yəni, ulduzları hər tərəfdən atıram, dairənin birini hər tərəfdən atıram, solda qalır 2 dənə dairə, sağda isə qalır üçbucaqla ulduz. Deməli, 2 dənə dairəmiz üçbucaq ulduza bərabərdir. Aşağıda baxın, bizdən 2-3 bucaq bir dənə ulduzun nəyə bərabər olduğunu istəyir. 3 bucağın birincisini olduğu kimi saxlayıram yerində. Digər 3 bucaqla ulduzun yerinə biz tapmışıq ki, 3 bucaqla ulduz 2 dairədir. Gətirəm, 2 dənə dairə yazıram. Deməli, 3 bucaq 2 dənə dairə olur. Yəni, doğru cavabım olacaq B variantı. Növbəti baxırıq, deməli, 24-cü suala. 24-cü sualda bizdən KM-in nəyə bərabər olduğunu istəyir. Bunu tapmaq üçün birinci ixtisarlarımızı aparırıq. Birinci bərabərlikdə baxın, hər iki tərəfindən 2 dənə K-ları atıram gedir. Solda qalır 1 dənə L, sağda isə qalır K, N, N. Demək, 1 dənə L-imiz 2 dənə N, 1 dənə K-ya bərabərdir. Keçir ikinci ifadəyə. 3 N, 3 K-mız bərabərdir 2 L, 1 M-ə. Demək, bu ifadənin sol və sağ tərəfində ortaq toplananlar yoxdur. Ona görə ixtisarımızı apara bilmirik. Amma əvəz etmək eləsəm, ortaq toplananlar yarana bilər. Şərtə görə bizim elimiz bərabərdir K, N, N-ə. Yəni, birinci ifadədən bunu müəyyən elədik. Gətirib aşağıda ellərin yerinə K, N, N yazıb əvəz etmək eləyə bilərəm. Deməli, bu eli silirəm. Elin yerinə K, N, N yazıram. Bu biri eli də silirəm. Bunu da yerinə K, N, N yazıram. Bundan sonra ifadənin sol və sağ tərəfindən eyni olan toplananları atırıb gedir. Demək, sol və sağda 3 dənə N-ləri atsam, N-lərin 3-ünü baxın, atdıq getdi. K-ların da deməli, ikisini atırıq gedir. Solda qalır 1 dənə K, sağda isə qalır, deməli, M-dən N. Yəni, 1 dənə K-mız M-inə bərabərdir. Aşağıda K-M ifadəsində K-nı yerinə gətirib M-in yazırıq, M isə olduğu kimi saxlayırıq. Deməli, cavab olur M, N, M. Yəni, 1 dənə N, 2 dənə M. Doğru cavabımız C variantıdır. Növbəti baxırıq, deməli, 30-cu suala. 30-cu sualda bizə veribdir K, L, L bərabərdir 2 dənə M-ə. 2 M, 1 L-imiz 3 dənə K-dır. Bizdən 2 K, 2 L-in nəyə bərabər olduğunu istəyir. Nəyə bilərik? Baxın, şərtə görə 2 dənə M-imiz K, L, L-ə bərabərdir. Gətirərəm, aşağıda 2 dənə M-in yerinə K, L, L yazıb əvəz etmək eləyə bilərəm. Baxın, ikinci tərəzinin sol tərəfində 2 M-lərin yerinə gətirib K, L, L yazıb əvəz etmək eləyirik. Bu zaman ifadənin hər iki tərəfində K-lar yaranmış olur. K-ların birini hər iki tərəfdən atsam, solda qalır 4 dənə L, sağda isə qalır 2 dənə K. Yəni, 2 dənə K-mız 4 dənə L-ə bərabərdir. Demək, 2 dənə K-mız, 2 dənə K-mız 4 dənə yox, solda qalır 3 dənə L. 3 dənə L-ə bərabərdir. Bu zaman aşağıda da 2 dənə K-nın yerinə 3 dənə L yazıram. L-in də ikisi, burada onsuz da var idi, həmin illərdə olduğu kimi saxlayırıq, olur 5 dənə L. Yəni, doğru cavabımız Y variantıdır. 27-ci suala baxırıq. 27-ci sualda bizdən 5 dənə kvadratı istəyir. Amma 5 dənə kvadratı nə əvəz etmə, nə çarpaz toplama, nə də tərəf-tərəfə toplama ilə ala bilməzsiniz. Çünki burada elə cəmi 4 dənə kvadrat var. Ona görə birbaşa heç bir üsulla gəl biz buradan 5 dənə kvadrat ala bilmirik. Amma birinci verilən ifadənin sol və sağ tərəflərini hər ikisini 2-yə vursam, ifadənin belə deyək ki, mənası dəyişməz. Deməli, bərabərin hər iki tərəfini eyni ədədə vurduqda və ya böldükdə bərabərliyin qiyməti dəyişmir. Deməli, baxın, üçbucaq dairəni 2-yə vursam, 2 dənə üçbucaq 2 dənə dairə olur. 3 dənə kvadrat da 2-yə vuranda olacaq 6 dənə kvadrat. Birinci ifadənin hər tərəfini 2-yə vurduq. Bundan sonra, deməli, tənlikləri tərəf-tərəfə toplama tətbiq edirəm. Tərəf-tərəfə toplasam, sol tərəflərin cəmi bərabər olur sağ tərəflərin cəminə.
Eyni ortak toplamları ixtisar edəndən sonra yerdə qalacaq doğru cavabımız. Hər iki tərəfdə kvadrat var. Kvadratların birini ixtisar edirik, gedir. Üst bucaqların hər iki tərəfdən ikisini atırıq, gedir. Solda qalır 3 dənə dairə, sağda isə qalır 5 dənə kvadrat. Deməli 5 dənə kvadratımız 3 dənə dairə imiş, yəni doğru cavabımız C variantıdır. Keçid edirik 34-cü suala. 34-cü sualda bizdən MB-nin nəyə bərabər olduğunu istəyir. Gəlin baxaq, yazırıq MB bərabərdir. Şərtə görə M özü 2 dənə A-ya bərabərdir. M-in yerinə 2 dənə A yazıram. B-ni isə olduğu kimi gətirib yazırıq yanına. Deməli, alırıq ki, A, A, B. Amma variantların heç birində A, A, B yoxdur. Deməli, yenə də üzərində nəyisə dəyişiklik eləməliyik. Baxın, birinci ifadə ilə ikinci ifadəni əgər tərəf-tərəfə toplasam, bu zaman sol tərəflərin cəmi bərabər olur sağ tərəflərin cəminə. Onda hər iki tərəfdə eyni ortaq toplanları atırıq. Solda və sağda el var, ellərin birini atdım. B-lər də solda da sağda da var, B-lərin də birini atdım. Solda qalır demək 2 dənə A, üstə gəlsin 2 dənə B, bərabərdir, sağ tərəfdə qalıb 2 dənə K. Deməli 2A üstə gəl 2B-miz 2K-ya bərabərdir. Əgər ifadənin hər tərəfini 2-yə bölsəm, solda qalacaq A ilə B, sağda isə qalır 1 dənə K. Yəni 1 dənə K-mız A ilə B-nin cəminə bərabərdir. Onda gəlir MB ifadəsi bərabər eləmişdik A, A, B-yə. Burada A-nın birini olduğu kimi saxlayıram. Digər A ilə B-nin yerinə A ilə B K-ya bərabər tapmışdıq. K yazıram. Cavab olur A, K, D variantı. Növbəti, baxırıq deməli 41-ci suala. 41-ci sualda bizdən A, K-nın nəyə bərabər olduğunu istəyir. Deməli yazırıq A, K bərabərdir. A-nı olduğu kimi saxlayıram. Şərtə görə K-mız bərabərdir 2 dənə B-yə. Getirib K-nın da yerini 2 dənə B yazıram. Deməli, alırıq A, B, B. Amma A, B, B variantı yoxdur. Bir də onu bildirim ki, sizin aldığınız cavab əgər variantı verilməyibsə, deməli, yəni səhv həll eləmək demək deyil bu. Sadəcə verilən ifadənin üzərində müəyyən qədər əvəz etmə eləməlisiniz, dəyişiklik eləməlisiniz ki, sırf variantdakı cavabı ala biləsiniz. Deməli, A, K-mız bərabər oldu bizdə A, B, B-yə. Baxın, K şərtdə 2 dənə B-yə bərabərdir. Gətirirəm birinci ifadə K-nın yerinə 2 dənə B yazıram. Elimiz də bərabərdir 2 dənə A-ya. Elin də yerinə əvəz etmək eləyib 2 dənə A yazıram. Deməli, alırıq ki, A 3 dənə B bərabərdir 2B 2A-ya. İfadənin hər tərəfindən A və B-ləri silah eləsək, deməli, A-ların biri hər iki tərəfdən atırıq gedir, B-lərin də biri gedir, solda qalır 2 dənə B, sağda isə qalır, deməli, BA. Əslində, düzdür, B-lərin də ikisini atmalıydıq. B-lərin də birini buradan hər tərəfdən atıram. Qalır 1 dənə B-imiz bərabərdir 1 dənə A-ya. 1 dənə B 1 dənə A-ya bərabərdirsə, yəni A B-yə bərabərdir. Gətirib aşağıda A-nı B-lə və yaxud B-ni A-yla əvəz etmək eləyə bilərik. Baxın, A B B almışdıq. A-nın birini olduğu kimi saxlayıram. B-nin yerinə əvəz edirəm A yazıram. B-nin birini isə olduğu kimi saxlayıram. Cavab olur A A B, yəni doğru cavabım A variantıdır. Növbəti baxırıq 42-ci suala. 42-ci sualda bizdən 2A, 2C-nin nəyə bərabər olduğunu istəyir. Şərtə görə 2A-mız bərabərdir B, C, C-yə, AB-miz də bərabərdir 3 dənə C-yə. Bizə deyir ki, 2A, 2C nəyə bərabərdir, onu müəyyən edin. Bunu müəyyən eləmək üçün birinci baxın, çarpaz toplamanı tətbiq edirəm. 2 dənə A ilə 3 dənə C-ni toplayıram, bərabər olsun AB ilə B, C, C-nin cəminə. Onda 2 A ilə 3 dənə C-ni toplasam, alıram ki, 2 dənə A, 3 dənə C bərabərdir. AB ilə də deməli B, C, C-nin cəminə. Burada indi ortaq toplanları silah eləsək, C-lərin hər ikisi, B-dəki ikisi hər iki tərəfdən gedir. Deməli, A-ların biri hər iki tərəfdən gedir. AC-miz bərabər olur 2 dənə B-yə. Deməli, baxın, AC 2 dənə B-yə bərabərdir. Burada da ki, AC 2 dənə B-dirsə, baxın, bizdən 2 dənə A, 2 dənə C-ni istəyir. Burada da 2 dənə AC-lər müəyyən olunur. Deməli, AC-miz 2 dənə B-dirsə, gətirib burada AC, AC-də hərəsinin yerinə 2 dənə B yazsam, alınacaq deməli 4 dənə B. Yəni, doğru cavabımız Y variantı olacaq. Növbəti baxırıq 46-cı suala. 46-cı sualda bizdən M-in nəyə bərabər olduğunu istəyir. M-i tapmaq üçün birinci burada diqqətlə nəzər salsaq, N-lər baxın, hər iki tərəfdə var. Verilən tərəzlərin solunda və sağ tərəflərində var. N-lər tərəzin solunda və sağında var. M-lər də tərəzin sol və sağ tərəfində var.
Eğer mən 3 dənə tərəzini tərəf-tərəfə toplasam, yəni sol və sağ tərəflərdə eyni toplananlar ixtisar olunub gedə bilər. İndi tərəzilərin sol tərəflərini toplasam nə alınır? N, L, 2 dənə M bərabərdir. Sağ tərəfləri toplasaq, L 2 dənə K, K, M, 1 də N. Eyni toplananları hər iki tərəfdən ixtisar edirəm. N-lərin biri hər iki tərəfdən gedir. L-lərin də biri gedir. M-lərin də biri gedir. Solda qalır 1 dənə M, sağda isə qalır 3 dənə K. Yəni 1 dənə M-miz 3 dənə K-ya bərabərdir. Doğru cavabımız D variantıdır. Növbəti 48-ci suala baxırıq. 48-ci sualda bizdən 4 dənə A-nın nəyə bərabər olduğunu istəyir. Baxın, şərtə görə AC-miz bərabərdir deyə. AC-nin deməli D-yə bərabərdirsə, gətirib D-ni yerinə, deməli AC qiymətini yazırıq. Deməli, ikinci ifadədə D-ni yerinə AC yazıb əvəz etmələdik. Bu zaman alırıq ki, BC-miz bərabər olur 2A 1 dənə C-yə. Buradan da hər iki tərəfdən C-lərin birini atsam, B-miz bərabər olur 2 dənə A-ya. Yazırıq, B bərabərdir 2 dənə A-ya. B 2 dənə A-dırsa, B-nin də 2A-ya bərabər olan qiymətini yuxarıda əvəz edirəm. Birinci ifadədə B-ni yerinə gətirəm, 2 dənə A yazıram. Deməli, C-miz bərabər olur 3 dənə A-ya. Deməli, ardıcıl şəkildə əvəz etmələri tətbiq edəndən sonra C bərabər oldu 3 dənə A müəyyən elədik. C-miz 3 dənə A-dırsa, aşağıda baxın 4 dənə A ifadəsində 3 dənə A-nın yerini gətirib C yazıram. A-nın isə biri olduğu kimi qalır yerində, olur CA. Şərtə görə də CA-mız bərabərdir, 3-cü tərəzidə D-yə bərabərdir. Gətirib D yazanda doğru cavabımız olur, Y variantı. Növbəti baxın, burada deməli 49-dan sonraki sual tipləri 2 var, 49-dan 58-ə qədər olan suallarda. Burada fizikada momentlər qaydası üsulu var ki, ona uyğun olan suallardır. Yəni, bizə hər hansı bir tərpənməz dayaq verilir. Bu dayağın sol tərəfindən də yüklər asılıb, sağ tərəfindən də yüklər asılıb. Əgər solla sağ tərəf tarazlıqda verilirsə, deməli sol tərəfdə asılan yüklərin momentləri cəmi sağ tərəfdəkilərin yüklərin momentləri cəminə bərabərdir. Amma fizika qaydasına getməyəcək, yəni sadə formada sizin ən yaxşı rahat başa düşəcəyiniz formada izahını verəcəm. Deməli baxın, bizə tərpənməz dayaq verilib. Bu dayaqdan birinci yüklərin hansı məsafədə yerləşdiklərini tapıram. Sol tərəfdəki yüklərin qolları hasilləri cəmini bərabər edirəm sağ tərəfdəki yüklərin qolları hasilləri cəminə. İndi dayaqdan solda yerləşən x yükü var. X yükündən dayağa qədər məsafə 1, 2, 3-dür. Yəni burada xəttləri sayın, xəttlərlə qarışdıra bilərsiniz. Əsas odur, boşluqları sayın, boşluqlarından düz çıxacaq. Deməli x-dən dayağa qədər məsafə 3 addımdır. Onda x-in qolu 3-dür. X-i vururam qoluna 3-ə, üzərinə gəlinsin. 4-dən dayağa qədər məsafəni axtarıram. 1, 2, 3, 4, 5, 6-dır. 4-dən də dayağa qədər 6-ymış məsafə. 4-də vururam 6-ya. Deməli, sol tərəfdəki yüklərin qolları hasilləri cəmini bərabər edirik indi sağ tərəfə. Deməli, sağ tərəfdə 3 var. 3-dən bu dayağa qədər məsafə 1, 2, 3, 4 addımdır. 3-ü vururam 4-ə. Üzərinə gəlinsin. 5-dən də dayağa qədər məsafə 4 addım verilib. Bu 5, bu da 6-dır. Deməli, 5 də vurulsun, 6. Deməli, bu tipli məsələni həll eləmək üçün, əgər bizə tarazlıq formasında dayaq nöqtəsi verilibsə, yəni dayağın sol tərəfi ilə sağ tərəfi bərabər hündürlükdə verilibsə, bu zaman dayaqdan solda olan yüklərin qolları hasilləri cəmini, sağında olan yüklərin qolları hasilləri cəmini bərabər edirik. Deməli, hər hansı bir yükün qolu da yükdən dayağa qədər olan məsafə götürülür. Yəni, bu kənarda qalan bu məsafələr ki var, baxın, burada qeyd edirəm, həmin məsafələrin bizim üçün heç bir önəmi yoxdur burada. İndi bu tənliyi həlləsəm, 3x üstə gəlsin, 4 6-nın 24 edir, bərabərdir. 3 4-ün 12 üstə gəlsin, 5 6-nın 30 olacaq. Buradan 3x-in bərabərdir. 12 ilə 30-un cəmi 42 edir, 24-də çıxsam qalır 18. X-imiz də deməli bərabər imiş, 18-də 3-ə bölünüb düşür 6 dəfə. Yəni, doğru cavabımız olacaq 6. Növbəti bu tipli suallardan, deməli, 57-ci suala baxırıq. 57-ci sualda da, baxın, bizdən x və y məhsullarını istəyir. Bunu istəyirsə, yenə həmin qaydada testi işləməyə başlayırıq. Deməli, x ilə 2-3-ü eyni qoldan asılıbdır. Deməli, eyni qoldan asılırsa, bu həmin qoldan asılan yükün miqdarı x üstə gəl 2 olur. Deməli, x üstə gəl 2-3-ü verilibdir. Bu yükün, deməli, daya qədər qolunu müəyyən edirik. 1, 2, 3, 4, 5, 6 dənə baxın, məsafədir. Deməli, x üstə gəl 2-ni vururam 6-ya.
Bundan başqa yük olmadığı üçün bərabər edirik, sağ tərəf axtarıq. Sağda isə 5 verilib, 5-dən dayağı qədər məsafə 1, 2, 3, 4-dür. Deməli, 5-i vururam 4-ə. Üstə gəlinsin, y-dən də dayağı qədər məsafə 4 addımı yazmışıq. Bu 5, 6, 7, 8. Deməli, 8 vurulsun y. İndi bunu həll eləsək, 6x üstə gəlsin 12 bərabərdir. 5, 4-ün 20 edir, 20 üstə gəlsin 8 y-ə. 6x bərabərdir. 12-ni sağa atanda mənfi olur. 20-dən 12 çıxırıq, qalır 8, üstə gəlsin 8 y. Hər iki tərəf də 2-yə bölünə bilir. 2-yə bölünə bildiyi üçün 2-yə böləndə qalır 3x bərabərdir. 4 üstə gəlsin 4 y. Baxın, bizə bir tənlik verilib. Bu tənlikdə də 2 dənə məhsul var. Əgər bir tənlikdə 2 dənə məhsul verilirsə, bunu heç vaxt biz tapa bilmərik dəqiqliklə. Ancaq mən burada x-ə, y-ə rəqəm verməklə müəyyən edə bilərəm. Burada da ki, x-ə ürəyimiz bir istəyən rəqəm verəndə, y-də hər hansı bir ədəd alınacaq. Bu, normaldır. Sadəcə, bizə lazımdır ki, variantda olanı tapaq. Variantda olanı da tapmaq üçün variantları bir-bir yerinə yazıb həlləmək lazımdır. Baxın, birinci bizdən x-ı istəyir, sonra y-ı istədiyi üçün variantlarda birinci yerdə dayanan rəqəm x-ı bildirir, ikinci yerdə dayanan rəqəm isə y-ı bildirir. Onda A variantını yazıb yoxluyuram. A-da 8-dən 5 yazılıb. Deməli, 3 vurulsun, x-in yerində 8-dir, 8 eləyir 24. 4 üstə gəl, 4 ifadəsində də y-in qiymətini yazsam, 4 üstə gəl, 4 vurulsun, y-im də 5-dir, 5-ə. Bu da eləyir, deməli, 24. Deməli, solda, sağda 24 alınırsa, elə doğru cavabım hansıymış? A variantı. A-nı götürməliyik. Növbəti gəlirik 59-dan sonraki sual tiplərinə. 59-70 sayılı suallarda artıq bizə bir tərəzi yox, bir tərəzinin qolunun bir neçə dənə tərəzinin zəncirvari formada asılmış forması verilir. Belə olanda biz nə etməliyik? Bizə deyir ki, 59-70 sayılı suallarda eyni fiqurlar eyni, fərqli fiqurlar isə fərqli bir rəqəmli ədədlərlə ifadə olunan çəkilərə uyğundur. Bu, o demək ki, hər bir fiqura bir dənə ədəd uyğundur və başqa qiymətlər, belə deyək ki, fərqli fiqurlar eyni qiymətlər ala bilməz. Bu deməkdir. Bir də ki, bir rəqəmli də o deməkdir ki, 0-dan 9-da daxil olmaqla olan rəqəmlər uyğun gəlir. Yəni, hər hansı bir fiqur 9-dan böyük qiymət ala bilməz. Deməli, baxın, nə edirik buna görə? Başlayırıq işləməyə. Birinci, bu tipli tərəzləri işləyəndə ən uzun zəncir, hardadsa həmin zənciri müəyyən eləməliyik. Baxın, tərəzin sağ tərəfinə getsəm, 1, 2, 3 dənə zəncirvari formada tərəzi yerləşir. Amma sol tərəfli baxsaq, 1, 2, 3, 4 dənə zəncir yerləşir. Yəni, 4 dənə tərəzi arıcıl şəkildədir. Deməli, ən uzun zəncir hansı hissədədir? Tərəzin sol tərəfindədir. Onda biz başlayıb işləyəndə sol tərəfdən başlamalıyıq. Sol tərəfdən başlayıram. Ən uzun zəncir hardadırsa həmin zəncirin ən ucu hissəsinə. Baxın, tutaq ki, bu ən ucuda yerləşən bu soldakı tərəzi x deyirəm. Onda sağı da bundan tarazlıqdadır, bu da olur x. İkisinin bir yerdə kütləsi olacaq 2x. Onda sağ tərəfimizdə olur 2x. Cəmi olur 4x. Sağ tərəfdə 4x-dir. 4x bölünür 2 dənə 2x-lara. 2x də bölünür 2 dənə x-lara. 2 dənə 4x-in cəmi 8x olur. Sağ tərəfdə 8x-dir. Bölünür 2 dənə 4x-lara. 4x də bölünür 2 dənə 2x-lara. Deməli, baxın, biz müəyyən elədik ki, tərəzi tarazlıqdadır. Tərəzi tarazlıqdadırsa, onun sol və sağ qolları bir-birinə bərabərdir. Bu zaman x-lama qaydasını tətbiq eləyə bilirik. X-lama qaydasını tətbiq elədik. Deməli, x-lamanın əsas məqsədi ondan ibarətdir ki, tutaq ki, x-i tapmışsınız 6. X-i 6 tapandan sonra gəlirsiniz, harada x qolu var, həmin sizlərdə hansısa fiquru biləndə digərini artıq 6-dan çıxıb müəyyən edə bilirsiniz. Və yaxud da x-imiz 6-dırsa, onda 2x olan qolunda kütləsini müəyyən edirsiniz ki, 12-dir. Yəni, bu kimi bilgilər də tərəzin bütövlükdə işləyib bitirə bilirik. Deməli, baxın, x-lamanı tətbiq edəndən sonra növbəti mərhələdə ən uzun, yəni, belə deyək ki, fiqurların ən çox yerləşdiyi hissə hansıdır, həmin hissəyə baxırıq. Burada fiqurun ən çox yerləşdiyi hissə 5 dənə 5 bucaq, 3 dənə, daha doğrusu 5 dənə romb, 3 dənə 5 bucağın olduğu hissədir. Həmin hissədə bizdə x-ə bərabər olan qoldur. Deməli, bu da x-ə bərabər olan qoldur. 1 dənə kvadratın yerləşdiyi x-dir. Deməli, bu 2 dənə qolumuz bir-birinə bərabərdir. İkisi də bir-birinə bərabərdirsə, deməli, bizim 8 dənə fiqurumuz 1 dənə kvadrata bərabərdir. Biz də bilirik ki, 8 dənə fiqurun cəmi nə olur olsun, mümkündür. Yəni, istəyir 10 olmasın, 20 olsun, neçə olur olsun, bu mümkündür. Amma bir dənə kvadratın qiyməti maksimal 9 ala bilər. Yəni, 9-dan böyük qiymət uyğun gələ bilməz. Çünki bizə demiş ki, hər hansı bir fiqur götürsək, bu fiqurun qiyməti bir rəqəmlidir.
Yəni 0-dan 9-da daxil olmaqla qiymətlərdən birini ala bilər. Amma 9-dan böyük qiymət ala bilməz. Deməli, bizim kvadratımız 9-dan böyük qiymət ala bilmir. Biz də bilirik ki, bu 8 dənə fiqurun cəmidəki həmin kvadratın kütləsinə bərabərdir. Deməli, bu da 9-dan böyük qiymət ala bilməz. Onda baxın, biz onda bu 8 dənə fiqurun olduğu qola bacardığımız qədər kiçik qiymətlər veririk. Tutaq ki, 5 bucaqları gətirib 1-lər yazdım. Rombları isə gətirib 2-lər yazdım. Bu zaman 3 dənə 1, 5 dənə 2-nin cəmi 13 eləyir. Yəni, x-imiz olur 13. X 13 isə onda sağda da kvadratda x olan qoldu. Burada 13 yazıram. Deməli, kvadratı 13 yazdıq. Amma biz demişik ki, kvadratın ala biləcəyi maksimal qiymət 9-dur. 9-dan böyük qiymət ala bilməz. Deməli, bu hal yanlış imiş. Yəni, bunu yazmamız doğru deyil. Bu zaman mən 2 ilə 1-in yerini dəyişirəm. Yuxarıya 2-lər yazıram. Aşağıya isə gətirib 1-lər yazıram. Bu zaman 3 dənə 2, 5 dənə 1-in cəmi eləyir 11. Onda kvadratımız da olur 11. Yenə kvadrat 9-u aşırsa, yəni 9-dan böyük qiymət ala bilməz. Yəni 11 olması yanlışdır. Bu halda ödəmir. Deməli, baxın, 2, 1 yazdığımız hal heç cürə ödəmir. Ödəmirsə 2, 1 olan hal deyilmiş. Deməli, bundan da kiçik ədədlər götürməliyik. Ya 1 sıfırlar götürməliyik, ya da 2 sıfırlar götürməliyik. Tutaq ki, baxın, gətirdim bura mən sıfırları yazdım. Rombların da hərəsini gətirdim, birləri yazdım. Bu zaman 3 dənə 0, 5 dənə 1-in cəmi 5 eləyir. Yəni, x-imiz bərabər olur 5-ə. X 5 isə sağda da kvadratımız var. Bu da x olan qoldu. Burada gətirirəm, 5 yazıram. Demək, 5 olanda hələ ki, heç bir ziddiyyət almamışıq. Əgər bu halı yoxlasaq, axıra qədər getsək, heç bir ziddiyyət alınmasa, deməli elə 0, 1-in yazıldığı hal doğrudur. Əgər bu ödəməsə, 0-dan 1-in yerini dəyişib yuxarıya 1-lər, aşağılara 0-lar yazaram. Bu da ödəmədiyi halda 0-dan 2 hallarını yoxlamaq lazımdır. İndi birinci bu halı yoxlayırıq. Ziddiyyət almasaq elə bu doğru hal olacaq. Deməli, baxın, x-i tapdıq 5. X 5-di. 5 bucağı biz 0 tapmışıq, rombu isə 1. 5 bucaq 0-dırsa, sağda da 5 bucaq var, gətirib 0 yazıram. Rombu 1 tapmışıqsa, rombları da gətirib 1 qiymətlərini yazırıq. Bunu yazandan sonra x-imiz deməli dedik ki 5-di. X 5 isə solda da baxın x olan qol var. Deməli cəmi 5-di. 1-i var. Dairəyə neçə düşür? Dairəyə düşür 4. Dairəmiz deməli 4-üymüş. Dairə 4 isə dairədən başqa yerdə də var. Gəlin bu sağda da dairənin yanına dairənin özünə gətirib 4 qiymətini yazırıq. 4 yazandan sonra x özü 5-di. Onda 2x-imiz bərabərdir nəyə? 10-a. 2x-imiz olur 10. İndi baxın bu nişanladığım hissəyə ki var. Burada 2x olan qoldu. 2x-imiz 10-dur. 4-ü var. Nəyə çatışmır? 6-sı. 6 olması üçün də ürəklərin də hərəsindən düşməlidir. 3-3. Bunu da tapandan sonra ürək 3-dürsə, harada ürək görürsə gətirib 3-ləri qeyd edirik. İndi burada ulduzla ürəyin olduğu hissəyə baxıram. Bu x-ə bərabərdir. X də 5 idi. Deməli, 5-in 3-ü var. Çatışmayan 2-sidir. Yəni, ulduzumuz da 2 olmalıymış. Ulduz 2-dirsə, sağda da ulduz qiyməti var. Gətirib ulduza 2-ni yazırıq. Bu da bizdə 2x olan qoldu. 2x olan qoldusa deməli 10-dur. 2-si var, çatışmır 8-i. Bu zaman 6 bucaqlıya gəlib 8 düşür. 6 bucaqlını da 8 tapdıq. Ondan sonra baxın, solda yenə 2x-ə bərabər qol var. Bu da deməli 10-dur. 3-ü var, çatışmayanın 7-sidir. 3 bucağı da deməli düşür 7 qiyməti. 3 bucaq da 7-dirsə, gəlirəm sağda 3 bucaqlar var, 7-lər yazıram. Deməli 2x-imiz 10-dursa, 4x-imiz də bərabər olur 20-yə. 4x 20-dirsə, baxın 20-nin deməli bura 4x olan qoluydu. 20-nin 2 ilə 7-si var, yəni 14-ü var. Çatışmayan 6-dır, dairəyə 6 yazırıq. Bunu da yazandan sonra sağda qalır bizdə bir dənə 2x olan qol. Deməli baxın bu qola gəlirik. Burada 2x-imiz 10-dur. 1 var, çatışmır 9-u. Deməli ulduzumuz da 9-dur. Bütün bu cədvəli işləyəndən sonra, daha doğrusu tərəzini işləyəndən sonra tapdığımız ədədləri yuxarıda fiqurlarda yerinə yazırıq. Deməli qarı ulduz 9-dur. Dairəmiz 4-dür, 5 bucaq 0-dır, ürək 3-üymüş, kvadrat isə nəymiş 5. Gətirib bunları toplasaq, 9, 4, 13, 0 gəlirik, yenə 13, 3 gəlirik, 16, 5 də gələndə 21 olur. Yəni, doğru cavabımız 21-dir. Keçirik növbəti suallardan birinə, məsələn, 60-cı suala baxırıq. 60-cı sualda yenə ikisləmə qaydasını tətbiq edirəm. Deməli, baxın, birinci ən uzun zənciri axtarıq. 1, 2, 3, 4 dənə tərəzi aralığı gedir. Sol tərəfə də getsəm, 1, 2, 3, 4 dənə aralığı gedir. Deməli, ən uzun zəncirin ölçüsü 4-üymüş. İstənilən 4 zəncirin olduğu hissədən birindən başlaya bilərik. Fərqi yoxdur.
Tutaq ki, sağ tərəfdən başladım. Gətirəm, bura x yazıram. Sağ da bundan tarazlıqda da x olur. Cəmi olur 2x. Sol da olur 2x. 2x'ların cəmi 4x'dir. Sol da olacaq 4x. 4x bölünür 2 dənə 2x'lərə. 4x'ların cəmi 8x. Sol tərəfdə 8x. Bölünür 2 dənə 4x'lərə. Bu sağdakı 4x'də bölünür 2 dənə 2x'lərə. Soldakı 4x'də 2x'lərə bölünür. Bu 2x'imiz də bölünəcək x'lərə. X-lama qaydasını tətbiq edəndən sonra ən uzun zəncir haradadırsa həmin hissəyə baxırıq. Baxın, ən uzun zəncir 4 dənə kvadrat 1 dənə ürəyin olduğu hissədir. 4 dənə kvadrat 1 dənə ürəyin olduğu hissə 2x-ə bərabərdir. 2x-ə bərabər olan hissənin bir hissəyə baxıram. Məsələn, dairə ilə ulduzun olduğu hissəyə və yaxud solda da dairə ulduz var həmin hissəyə baxıram. Amma ki, bu hissələrlə baxanda birbaşa həll eləmək mümkün olmur nəyə görə? Çünki uzun zəncir olmasına baxmayaraq fərqli fiqurlar çoxdur. Fərqli fiqur da çox olanda biz artıq bir neçə halı, yəni çoxlu halı tətbiq edib yoxlamalıyıq. Burada yəni düzgün variantı tapmaq nisbətən çətin olur. Ona görə ən uzun zəncir 4 dənə kvadrat 1 dənə ürək olsa da bu hissəyə baxmıram. Bu hissə qalır yerində hələlik. Gəlin sağ tərəfə baxırıq. Sağ tərəfdə 4 dənə dairə bir hissədə verilibdir. 4 dənə dairə bizdə 2x-ə bərabər olan qoldur. Deməli 4 dənə dairəmiz 2x-dir. Burada sağda da 2x-ə bərabər olan 3 dənə 5 bucaq verib və bunun solunda da 2x-ə bərabər olan 2 dənə romb verib. Deməli baxın bu 3 qolun 3-ü də 2x-ə bərabərdir. Yəni 3 qolun 3-ünə də eyni bir kütlə uyğun gəlir. Deməli 2x-imiz onda elə bir ədəddir ki, biz bu ədədi 2 dənə romb kimi ayıra bilərik. 4 dənə dairə kimi ayıra bilərik və 3 dənə də 5 bucaq kimi ayıra bilərik. Yəni 2x elə bir kütlədir ki, həm 2 2 bölünür, həm 4 4 bölünür, həm də ki 3 3 bölünə bilər. 4-ə və 3-ə bölünən ən kiçik yaza biləcəyimiz ədəd 12-dir. Deməli 2x-i mən götürürəm 12. 2x-in bərabər də 12-dirsə, onda 4 dənə dairənin kütləsi 12-dir. Onda dairənin hərəsinə düşür 3-lər. Gətirik dairələrin hərəsinə 3-ləri yazırıq. Dairə 3-dürsə, solda da dairə var, gətirib 3 qiymətini yazıram. İndi 2x-imiz 12-dir. 3 dənə 5 bucağın cəmi 12-dirsə, 5 bucağın da hərəsinə düşür 4 qiymətləri. 5 bucaqlara da 4-ləri yazırıq. 5 bucaq 4-dürsə, sağda da 5 bucaq var, 4 qiymətini yazıram. Sonra romblara baxırıq. 2x-imiz 12-dir. Onda 2 dənə rombun cəmi 12-dirsə, rombun hərəsinə düşür 6 qiymətləri. Romblar da 6-dirsə, sağda da romb var, 6 qiymətini yazıram. Deməli, 2x-imiz dedik ki 12-dir. 2x 12-dirsə, x sözü nə imiş? X sözü bərabər imiş 6-ya. X 6-dirsə, baxın, sağda x-ə bərabər olan qol var. Bunun 4-ü var, nəyə çatmır? 2-si. 2-si çatmırsa, müəyyən edir ki, 3 bucaq nə imiş? 2 imiş. 3 bucaq 2-dirsə, 3 bucaqdan solda da var, gətirib 2 qiymətlərini yazıram. Sonra 2x-imiz 12 idi. 3-ü var, solda çatışmayan 9-dur. Deməli, ulduzumuz 9-uymuş. 9 qiymətini yazdıq yerinə. Sonra gəlirik burada, baxın. Deməli, bu sağ tərəfdə x-ə bərabər olan hissəyə. Baxın, bu x-ə bərabərdir, yəni kütləsi 6-dır. Elə 6-sı var, onda 6 bucaqların hərəsinə 0 düşəcək ki, yəni kütlə ilə 6 olaraq verilibdir. Əlavə heç nəyə ehtiyac yoxdur. Bu 6-nı da yazdıq. Deməli, sağ tərəflərdə olan bütün ədədləri tapmışıq. Gəlirik burada 2x-in olduğu hissəyə. Baxın, düz bu hissəyə. 4 dənə kvadrat 1 dənə ürəyin olduğu hissəyə. Deməli, bizim yazmadığımız rəqəmlər. 0 yazmışıq, 1 qalır. 2 yazmışıq, deməli 3 yazmışıq. 4-də yazılıb, 5 qalır. 6 yazılıb, növbəti 7 qalır. Bir də qalan ədədimiz hansıdır? 8 ədədi. 8-imiz qalır. İndi gətirib bu ədədləri axtarsam, fikirləşirəm ki, bizim 4 dənə kvadrat 1 dənə ürəyimiz, deməli 2x-ə bərabərdir, yəni cəmi 12-dir. Cəmi 12 olması üçün 4 dənə kvadrata mən minimal ən kiçik yaza biləcəyim qiymət 1-dir. 1-dən böyük burada qalan ədədlərdən biri 5-dir. Əgər 5-i yazsam, 4 dənə 5 20 eləyir, 12-ni aşıb keçir. Yəni 5 yaza bilmirik. Ona görə ən kiçik yaza biləcəyim qiymət 1-dir. Gətirib kvadratlara 1-ləri yazsam, 4 dənə 1 4 eləyir. Üzərinə də ürəyə gəlməliyəm, yəni 8 də gəlməliyəm, olmalıdır 12. Deməli, kvadratımız 1, ürək də 8 imiş. 1 ilə də 8-i tapdıq, qaldı 5 ilə 7. Deməli, kvadrat 1-dirsə, kvadratın 1-ini gətirib yazıram. Bu hissədə də solda baxın, x-ə bərabər qoldu. Deməli, x bizdə 6 idi, 1-i var, nəyə çatmır? 5-i. Deməli, dairəmiz 5 imiş. 5-i də tapandan sonra 5-i də silirik, qalır 1-dən 7. Gəlir sağ tərəfdə də yenə x-ə bərabər olan qol var. Deməli, dairə 5-dir. 5-in üstünə mən neçəsə gəlməliyəm, 12 eləməlidir. Deməli, ulduz da 7 imiş, üzərinə 7 gələndə 12 edir.
7-ni də tapdıq, bütün ədədlər bitdi. Bundan sonra yerini yazıb həlləsəm, kvadrat 1, dairə 3, 6 bucaqlı deməli 0-dır. Rombumuz 6-dır, 5 bucaq isə 4-dür. 1 üstə gəl 3, 4, üstə 6, 10, 4 də çıxanda qalır 6-nın özü. Yəni, doğru cavabımız Y variantıdır. Növbətə baxırıq 63-cü suala. 63-cü sualda yenə x-lama qaydasını tətbiq edirəm. Ən uzun zəncir, bildim ki, axtarıb baxsız, yenə 4 olacaq. 1, 2, 3, 4 sağ tərəfə 4 dənədir və yaxud sol tərəfdə də 1, 2, 3, 4 dənədir. Demək, bu 4 dənəni istənilən birindən başlaya bilərəm. Tutaq ki, soluna baxıram, bura x-dir, onda sağda x-dir. Cəmi 2x, solu 2x, birləşir olur 4x, sağı 4x. 4x-lər bölünür 2 dənə 2x-lərə. 4x-lərin cəmi 8x, sağ tərəfdə 8x-dir. 8x bölünür 2 dənə 4x-lərə, 4x də bölünür 2 dənə 2x-lərə, 2x də bölünür 2 dənə x-lərə. İndi burada da 4x də bölünür 2 dənə 2x-lərə. Bunu tapandan sonra ən uzun zəncir haradasa həmin hissəni axtarırıq. Baxın, sağda 4 dənə ulduz, 3 dənə dairənin verildiyi hissəyə baxıram. Həmin hissədə deməli bu x-ə bərabər olan qoldur. Bunun sağındakı da ondan tarazlıqdadır, bu da 6 bucaqlı da 1 dənə x-ə bərabərdir. Demək, bizim 4 dənə ulduz, 3 dənə dairəmiz 1 dənə 6 bucaqlıya bərabər imiş. Bu zaman biz bilirik ki, 1 dənə 6 bucaqlının qiyməti 9-dan böyük qiymət ala bilməz. Ona görə biz 4 dənə ulduz, 3 dənə dairəyə elə bir qiymət verməliyik ki, 9-u aşmasın. Əgər mən gətirib ulduzlara 1-lər yazsam və dairələrə 2-lər yazsam, bu zaman 4 dənə 1, 3 dənə 2-nin cəmi edir 10. Onda 6 bucaqlıya da düşür 10 qiyməti. 6 bucaqlı 10 qiymətini ala bilməz, çünki maksimal ala biləcəyi qiymət 9-dur. Bu hal düz gəlmir. Əgər 1 ilə 2-lərin yerini dəyişsəm, yuxarı 2-lər, aşağıya 1-lər yazsam, bu zaman da yenə böyük qiymət alınacaq, 9-dan böyük, ödəməyəcək. Demək, 1 ilə 2-ni yazdığımız hal ödəmir. 1 ilə 2-ni yazdığımız hal ödəmirsə, demək 0 ilə 1 ya da 0 ilə 2-lərin yazıldığı hallardır. Aydındır. Onda baxın, tutaq ki, yoxlayıram 0 ilə 2-nin yazılmasını. Ulduzlara 2-lər yazıram, 4 dənə 2-yi. Dairəyə isə 0 qiymətlərini yazıram. Bu zaman 4 dənə 2-nin cəmi 8 eləyir. 1 dənə 6 bucaqlıya düşən qiymət də 8-ə bərabər olur. Deməli, 1 dənə 6 bucaqlının da qiyməti olacaq 8. Bu zaman baxırıq ki, 6 bucaqlının aldığı qiymət 8-dir və 9-u aşmır, ödəyir. Baxın, əgər mən burada deməli, ulduzlara 1-lər versəm və ya 0-lər də versəm, bu zaman yenə bizim bu 6 bucaqlının qiyməti 9-u aşmayacaq, ödəyəcək. Deməli, birinci 2 0 halını yoxlayıram. Əgər ödəməsə, digər halları tətbiq edəcəm. Demək, baxın, gətirdiyi ulduzlara 2 yazdıq, dairəyə isə 0 qiymətini yazdıq. Tutaq ki, deyir ki, ulduzumuz həqiqətən 2-dir. Harada ulduz var, gətirib 2 qiymətlərini yerləşdiririk. Ulduzu 2-lər yazandan sonra, demək, 6 bucaq 8 idi, 6 bucaqın da 8 qiymətlərini gətirib solda yerini yazırıq. Demək, burada müəyyən edir ki, x olan qolun kütləsi 8 imiş. Yazıram, x bərabərdir 8-ə. X 8 isə solda, baxın, 2 dənə qara ulduzun cəmi x-ə bərabərdir, yəni 8-dir. 2 dənə qara ulduzun cəmi 8 isə qara ulduzların hərəsinə düşür 4-4 qiyməti. Qara ulduzların hərəsinə 4-lər yazdım. Bunun sağında da 2 dənə kvadrat, 1 dənə 2-nin olduğu qol var. Demək, bu da x-ə bərabərdir, yəni 8-ə bərabərdir. 8-in ikisi var, çatışmayan 6-dır. 6 olması üçün də kvadratların hərəsinə 3-3 yazaram. Demək, kvadratların da hərəsi olur 3. Kvadrat üstü isə sağda kvadrat var, buna da gətirib 3 qiymətini yazırıq. 3 yazandan sonra, deməli bizim burada sağda qalır, deməli 2x olan qolumuz. X şərtə görə 8-dirsə, 2x-imiz də bərabər olur 8-in 2-misli 16-ya. 2x-im 16-dır. Sağda 2 dənə ulduz, 2 dənə dairənin olduğu hissəyə baxıram. 2 ulduzun ikisinin bir yerdə kütləsi 2-2-4 eləyir. Cəmi 16 eləməsi üçün bizim burada 12-yə ehtiyacımız var. 12 olması üçün də dairələrin hərəsinə düşər 6-6. Gətirik dairələr də harada dairə görürük, gətirib hərəsinə 6-lar yazırıq. Dairələr 6-dırsa, dairələr də 6 qiymətini yazıram. Sağda deməli, yenə bizim 2 dənə 2x olan qolumuz var. 2x-imiz 16 idi. 16-nın 6-6, deməli 12-si var. Çatışmayan nədir? 4. 4-də müəyyən eləmişdik, yenə gətirib 4-ü buradan da tapırıq. Deməli, heç bir ziddiyyət almadıq. Yəni, doğru şəkildə həll eləmişik. Sol tərəfə gəlirik. Deməli, baxın, 3 dənə ürək, 1 dənə 5 bucağın cəmi 2x-ə bərabərdir. 2x-ə bərabərdirsə, yəni 16-ya bərabər deməli. Bizim yerdə qalan rəqəmlərimiz hansılardır? 0 işlətmişik, 1 qalır.
2 işlənib de 3 işlənib de 4 varımızda 5 qalır. Burada deməli 6 var, 7 qalır. 8 varımızda 9 qalır. Deməli 4 dənə rəqəm qalıb 1 5 7 9. İndi 1 5 7 9-dan solda birinci tərəzidə deməli ürəklə 5 bucağa elə bir rəqəmlər verməliyəm ki, cəmi 16 eləsin. Əgər 5 ürəklərimizə gətirib 5-lər yazsaq və 5 bucağa da 1 yazsam, 3 dənə 5, 1 dənə 1-in cəmi 16 eləyər. Qalan ədədlərdən heç bir müşəriti ödəməyəcək. Deməli 1 ilə də 5-i müəyyən elədik ki, hansı ədədlərdir. 5 bucaq 1 isə gətiririk, ortada da 5 bucağımız var, 1 qiymətini yazırıq. Qalır bizdə 7 ilə 9. Deməli baxın, 2 ilə 2x olan qol tərazıqdadır. Yəni biz bu hissəni düz yarı hissəyə bölsək, sola da, sağa da 16-16 düşər. Onda tarazlıq yaranması üçün 1-in üzərinə mən 9 gəlməliyəm ki, 10 eləsin. 3-ün də üzərinə 7 gəlməliyəm ki, 10 eləsin. Yəni qalan 7 ilə 9-u bu şəkildə yerləşdirə bilirik. Yuxarıya 10-10 düşür. Aşağıda da 6-ın yarı hissəsini sola, yarı hissəsini sağa atırıq. 6-ların yarısı sola, yarısı sağa. Üzərinə də 6-6 gələndə olacaq 16. Yəni ödəyəcək. Deməli bütün ədədləri tapandan sonra yuxarıda yerini yazırıq. Deməli bizdə 3 bucaq 7-dir. Qara dairəmiz 6-dır. Ürək işarəsi 5-dir. Romb işarəsi deməli 9-dur və 6 bucaqlı isə 8-dir. 7 üstü 6 13. Üzərinə 5 gəlirik 18. 9 gəlirik, deməli 27. 8 də çıxırıq, olacaq deməli 19. Yəni doğru cavabımız oldu 19. Növbəti keçid eləyirik tarazlıq vəziyyətində olmayan tərəzilərə. Yəni 65-ci suala baxırıq. 65-ci sualda artıq tərəzi tarazlıq halında deyil. Tarazlıq halında deyilsə, deməli x-lama qaydasını tətbiq edib bütün hər hissəyə tətbiq edə bilmərik. Yəni x-lama qaydası bütün tərəzidə işə yaramayacaq. Buna görə ən uzun zəncir hansı hissədirsə elə birbaşa həmin hissəyə başlayırıq. Deməli baxın, ən uzun zəncir düz burada bu hissədədir. Yəni 7 dənə kvadrat, 1 dənə ürək. Baxın, bu hissə tarazlıqdadır. Yəni verilən bu tərəzin sol və sağ tərəfi eyni hündürlükdədirsə, qırmızı nöqtə qoyduğumuz hissələr, yəni 7 dənə kvadrat, 1 dənə ürək bərabərdir 1 dənə 6 bucağa. Yəni bunlar tarazlıqda veriliblər. Onda bizim bu qədər fiqurumuz 1 dənə 6 bucağa bərabərdirsə, 6 bucağın qiyməti bilirik ki, maksimal 9-dur. 9-dan böyük ola bilmir. Onda 7 dənə kvadrat, 1 dənə ürəyin qiyməti 9-u aşa bilməz. Baxın, bu zaman nə edirik? Tutaq ki, gətirdik kvadratlara sıfırlar yazdıq. Əgər kvadratlara sıfırlar yazsam, bu zaman ürəklə 6 bucaq bir-birinə bərabər olar. Biz də bilirik ki, hər bir fiqur fərqli müxtəlif qiymətlər alır. Yəni, hər hansı bir fiqurun qiyməti digərinə bərabər olması normal deyil. Onda biz kvadratlara gətirib birlər yaza bilərik. Kvadratda əgər bir qiymətlərini yazsam, bu zaman 7 eləyir. Onda ürəyə 0 yazanda, deməli 6 bucaqlımız olacaq 7. Əgər mən ürəyə 2 qiyməti yazsam, deməli 6 bucaqlı olacaq 9. Yəni 7 ilə 9-dan 1 ödəyir. Yəni ürəklə deməli 6 bucaqlı ya 0,7 qiymətləri alır, ya da 2,9 qiymətləri alır. Baxın, tutaq ki biz burada 2 halını yoxlayırıq. Görək ödəyəcək yoxsa yox. Tutaq ki gətirdim burada ürəyə 2 qiymətini yazdım. Ürək 2 olanda bizim 6 bucaqlımız 9 qiyməti alır. 9 qiyməti alırsa bu zaman 2 dənə tərəzin qolları 9,9 cəmi eləyir 18. Bu 18 isə sol tərəfdə bundan tarazlıqda da 18 olur. 18-lərin cəmi eləyir 36. Onda sağ tərəfdə 36-dır. 36 da bölünür 2 dənə hissələrə 18-18. İndi sağ tərəfimizdə baxın, burada tərəzi tarazlıqdan çıxıbdır. Tarazlıqdan çıxıbdır, yəni 1 dənə qara rombumuz 1 dənə ağ üç bucaqdan ağırdır. 18 də onda normalda 9-9 hissələrə bölünür. Əgər tarazlıqdan çıxıbsa, onda sağ tərəf 9-dan böyükdür. Biz də bilirik ki, bizim hər hansı bir fiqurumuz 9-dan böyük qiymət ala bilməz. Maksimal ala biləcək qiymət 9-dur. Yəni, normalda 18 2 bərabər hissəyə bölünsəydi, 9-9 bölünərdi. Amma sağ tərəf ağırdırsa, deməli 9-dan böyükdür. 9-dan da böyük hər hansı bir fiqura qiymət verə bilmərik. Deməli, bu cür yazmamız yanlışdır. Yəni, 2-9 yazılan hal yanlış soymuş. Yanlışsa, deməli 2-9-un yazılması, onda ürəyə 0 yazırıq. Ürək 0 olanda, deməli 7 dənə 1-in cəmi 7 eləyir. Yəni, 6 bucaqlımız olur 7. Bu zaman 7 ilə 7-nin cəmi eləyəcəyi 14. Yəni, bu tərəzin ümumi kütləsi 14-dür. Onda sol tərəfdə olur 14. 2 dənə 14-ün cəmi 28. Sağ tərəfdə 28. Bölünür 2 dənə 14-lərə. İndi, bu 14 də bölünür 2 dənə, deməli 7-7 hissələrə. Biz bilirik ki, kvadratımız 1-dir. Kvadrat 1-dirsə, cəmi 7 eləyirsə, onda qara ulduza qalır 6 qiyməti. Qara ulduza da gətirib 6 qiymətini yazırıq. Bunu da yazandan sonra,
Deməli, baxın, sağ tərəfdə bizim qara dairə ilə ağ dairəmiz var. Bunların cəmi 7-dir. Cəmi 7 eləyən ya 2-5 halı var. Birini 2-1-ni 5 götürərəm. Ya da cəmi 7 eləyən 3-4 halı var. Deməli, qara dairə ilə ağ dairədən birini 3, birini 4 götürərəm. Birinci 2-5 halını yoxlayıram. Tutaq ki, deyirəm ki, kvadratımız bizdə, daha doğrusu qara dairəmiz bizdə 5-dir. Qara dairəyə 5 qiyməti versəm, ağ dairəyə 2 yazsam. Gəlir sol tərəfə baxırıq. Bu zaman qara dairələrə 5-5 yazanda cəm edir, solda da 10. 10-da cəmi 14-dür. Sola 10 düşürsə, deməli sağ tərəfə 10 düşürsə, sol tərəfə qalacaq 4-dür. Biz də bilirik ki, sol tərəf sağdan ağır olmalıdır, ödəmir. Yəni 4, 5-dən, 2-dən, 5-dən, 10-dan ağır deyil, ödəmir. Bu hal ödəmirsə, tərsini yoxlayıram. Deyirəm ki, 10-da bizim qara dairəmiz kiçik qiymət almalıdır, böyük qiymət alması ödəmir. Gətirib buna mən 2 qiymətini yazıram, aşağıdakı dairədə 5 yazıram. Bu zaman qara dairəmiz 2-dirsə, 2-ləri yazdıq. Ağ dairədə 5-dirsə, 5-ləri yazıram. 5-i yazanda baxın, sol tərəf 5-dirsə, onda sağ dənəli 5-dir. 2 dənə bizim 5 bucağın cəmi 5 ola bilməz. Bu zaman 5 bucaqların hərəsində 2,5 düşür, bu da kəsrə də deyir. Bu cür yazmaq da mümkün deyil. Yəni, ümumiyyətlə, bu o deməkdir ki, 2-5 yazılan hal yanlış imiş. 2-5 yazılan hal yanlışsa, deməli 7, 3 ilə 4-ün cəmidir. Gətirib qara dairəyə 3 yazıram, ağ dairəyə isə 4 yazıram. Qara dairəyə 3 isə 3-3 yazdıq bura. Əgər sağ tərəf 3-3, 6 edirsə, cəmi 14 olmasın, sola 8 düşməlidir. 8 də bölünür 2 ilə tarazı olmasın 4-4-də. Deməli, bizim ağ dairəmiz 4 imiş. Həqiqətən də sağda da ağ dairəni 4 almışdım, solda da ödüyür. 2 ilə də 5 bucağın cəmi 4 isə hərəsinə düşür 2-2 qiyməti. Bu da ödüyür. Bunu da tapandan sonra qalır bizdə deməli hansı ədədlərimiz? 5 qalıb, 8 qalıb, bir də 9 qalıb. 3 dənə rəqəm qalıb. Deməli, baxın, cəmi 14 deyən bu 3 rəqəmdən 5 ilə 9 var. Onda sağ tərəfdə 3 bucaqla romba, 3 bucaq yüngül olduğu üçün 5 yazıram, romba isə 9 yazıram. 5 ilə 9-un cəmi 14 edir. Bir dənə tərəzidə iştirak eləməyən ədəd olur 8. Yəni, doğru cavabımız A variantıdır. A-nı götürməliyik. Növbəti baxırıq 68-ci suala. 68-ci sualda, deməli, yenə tarazlıqdan kənara çıxmış tərəzi verilibdir. Tarazlıq halı olmadığı üçün x-lama qaydasını tətbiq edə bilmirəm. Bu zaman ən uzun zəncir haradasa həmin hissəyə baxırıq. Baxın, ən uzun zəncir bir burada verilib, bir də bu hissədə. Sol tərəfdə 5 dənə 5 bucaq, 1 dənə ulduz, 1 dənə ürək verilibdir. Deməli, burada fərqli fiqurların sayı çox olduğu üçün bu hissədən baxmaq nisbətən çətin olar. Amma sağdakı tərəzidə 6 dənə kvadrat verildiyi üçün bu hissədən baxıb biraz rahat həll edə bilərik. Deməli, 6 dənə kvadrat 2 dənə dairə ilə qara dairə ilə tarazlıqda verilib. Yəni, 6 dənə kvadratın cəmi 2 dənə qara dairənin cəminə bərabərdir. Bu zaman, baxın, kvadratları mən sıfırlar yazsam, onda dairə də sıfır qiymətini alar. 2 dənə fərqli fiqur sıfır qiyməti, yəni eyni qiyməti ala bilməz. Bu mümkün deyil. Mən əgər kvadratlara bir qiymətləri yazsam, bu zaman dairəmiz də cəmi 6 eləyir. Onda sağ da 6 olur. Dairələrin də cəmi 6 olmalıdır. Onda dairənin hərəsinə düşür 300 qiyməti, yəni ödəyir. Və yaxud nə edə bilərik? Tutaq ki, bunu 1 yazmıram, 2 götürürəm. Deyirəm kvadratların qiyməti olsun ki, əgər kvadratları 2-2 qiymətlərini versək, bu zaman 6 dənə 2 cəmi 12 eləyir. Onda tərəzin sağ tərəfində tarazlıqda da 12-dir. 12 olması üçün dairələrin hərəsinə düşür 6-6. Əgər dairə 6-dırsa, sola da dairəyə 6 yazıram. İndi 12-12-nin cəmi sağ qol bir yerdə olur 24. Sağ qol 24-sə, onda sol tərəfdə 24-dür. 24-ün 6-sı yuxarıda verilibsə, qalır aşağı hissəyə 18. Biz də demiş ki, hər hansı bir fiqurun cəmi, daha doğrusu fiqurun qiyməti maksimal 9 ola bilər. Burada isə biz gəldik ulduzu 18 tapdıq. Deməli, 18 olması qətiyyən doğru ola bilməz. Bu mümkün deyil. Yəni, kvadratın qiymətini artırdıq. Gördük, kvadratın qiyməti artdıqca, yəni cəmimiz də 24-dən daha da böyük olacaq. İndi 24 halını almışıq. Əgər mən kvadratların qiymətini daha da böyük götürsəm, onda hər hansı bir qolumuz da 24-dən böyük olacaq. Yəni, bu hal tamamilə yanlış olur. Gəlir, çünki sol tərəfdə ulduzun qiyməti böyük qiymət alır. Yəni, 9-u aşır. Bu yanlışsa elə deməli, bayaq yazdığımız hal doğru olacaqmış. Yəni, 6-dən 1 yazıram. 6-dən 1-in cəmi 6 edir. Onda sağ tərəfdə 6-dır. 6-dır 2-dənə 3-ün cəmidir. Onda dairələr 3-dürsə, gətiririk. Harada dairə görürsə 3-dəri yazırıq. Kvadrat da 1-dirsə, harada kvadrat görürəm, gətirirəm, 1-lərimi yazıram. Deməli, baxın, 6-6-nın cəmi 12. Sağ qol 12-dirsə, onda sol qola da düşür 12. 3-ü var 12, nəyə çatmır? 9-u. Deməli, ulduzda 9-uymuş.
Ulduz 9-sa gətirəm ulduza da 9 qiymətini yazıram. Bunu yazandan sonra gəlir soldakı birinci tərəziyə baxırıq. Bu tərəzin sağ qolu 1-1-3-3-dür. 1-1-3-3-ün cəmi 8 eləyir. Bu 8-sə solda bundan tarazlıqda olduğu üçün bu da 8 olur. Demək bunu da tapandan sonra bu hissədə getdi, gəlirik qayıdırıq sağ tərəfə. Demək bu orta hissəyə baxın, tarazlıqdan kənara çıxmış ortada bir hissə var. Burada 5 dənə 5 bucaq, 1 dənə ulduz, 1 dənə ürəyin cəmi 9 ilə ürəyin cəmindən kiçikdir. Baxın, bu iki verilən tarazlıqdan kənara çıxmış tərəzi ki var, bunların hər iki qolunda eyni sayda ürək var. Hər iki qolunda bir dənə ürək var. Əgər ürəyi tərəzilərin hər iki qolundan götürsək, onda tərəzinin tarazlığı dəyişməz. Yəni, eyni kütləli bir cismi tərəzinin sağından da, solundan da götürəndə tərəzinin belə deyək ki, tarazlıq forması dəyişmir. Bu zaman 9 böyük olur, 5 dənə 5 bucaqlı, 1 dənə ulduzun cəmindən. Baxın, bu 5 bucaqları mən 1 deyə bilmərəm, çünki 1 bizdə kvadratdır. 5 bucaqları əgər 2 desəm, 5 dənə 2 10 edir. Hələ ulduzu üzərinə gəlməsək belə 9-dan böyük olur, ödəmir. Demək 1 yaza bilmirəm. 2 də çox böyüksə, demək 5 bucağın qiyməti olacaq 0-lar. Gətirəm 5 bucaqları 0-lar yazıram. 5 bucağı 0 yazandan sonra ulduzu burada olmayan istənilən bir qiymət yazsaq 9-dan kiçik eləyəcək, yəni ödəyəcək. Buna görə ulduzun nə olduğunu həllik tapa bilmirəm. İndi ürəkləri yerinə qaytara bilərik, bizə artıq mane olmurlar. 5 bucağı 0 tapdıq, bunu müəyyən elədik. Bundan sonra qalan ədədlərimiz hansılardır onlara baxırıq. Deməli 0, 1 müəyyən eləmişik, qalır 2, 3-ü müəyyən eləmişik, qalır 4, 5, sonra 6 qalır, 7 qalır. Deməli burada 8-i müəyyən eləmişik, bir də 9-u müəyyən eləmişik. Qalan rəqəmlərimiz deməli 2, 4, 5, 6, 7 rəqəmlərdir. İndi baxırıq burada bu 12-12 yazdığımız sərə. 12-12-nin cəmi 24 eləyir. 24 olan qolun çəkisi, ümumi qolun kütləsi sağ tərəfdən nədir? Hüngüldür. Onda bizim sağ tərəfdəki ümumi qolumuzun kütləsi, baxın bu tərəzinin ümumilikdə kütləsi 24-dən nə olmalıdır? Kiçik olmalıdır ki, bu yuxarıda qalıb hüngüldür. 24-dən kiçikdir. 24-dən kiçikdirsə, baxın burada 3-ümüz var. 3-lə də, deməli 6 bucağın cəmi 1 dənə ürəyin cəminə bərabərdir. Əgər mən 3-ün yanına 2 yazsam, 3-lə 2-nin cəmi 5 eləyir. Onda ürəyə də 5 qiyməti düşür. Yəni ödəyir. Və yaxud 3-ün yanına mən əgər burada qalan, baxın aşağıda qalan rəqəmlər hansılardır? 2, 4, 5, 6, 7. Bu qalan rəqəmlərdən mən 4-ü yazsam, onda 3 bucaq 7 olur, bu da ödəyir. Gəlin bu halı yoxlayaq. Baxın, dedik ki, 3-lə 4-ün cəmi 7-dir. Sola da 7 yazdıq. 7, 7-nin cəmi 14 eləyir. Onda solda bundan tarazlıqda da bu 14-dür. 14-lərin də cəmi 28 eləyir. 28 24-dən kiçik deyil, yəni ödəmir. Bu hal ödəmirsə, deməli, 3-ün yanına 4 yazanda biz ziddiyyət aldıq, ödəmədi. Bu hal ödəmirsə, deməli, biz nəyi yoxlayacaq? Birinci yazdığımız halı. Gəlik burada, deməli, baxın, bu 3-ü idi. 3-ün yanına 2-ni yazıram, olur 5. Onda 3 bucaq da tarazlıqdadır, bu da 5-dir. 5 ilə 5-in cəmi 10 edir. Onda sol qolda bundan tarazlıqdadır, bu da olur 10. 10 ilə 10-un cəmi də 20 edir, 24-dən nədir kiçikdir, ödür. Deməli, 6 bucaq bizdə 2-dirsə, 6 bucağı 2 qiymətini yazdıq. Cəmi 10-dursa 2-si var, nəyə çatmır? 8-i. Onda romların da hərəsində 4-lər düşür. Deməli, 2 də tapıldı, 4 də tapıldı, 5 də tapıldı. Qalır 6 ilə 7. İndi 6 ilə 7-yə uyğun bizdə qalıb 2 dənə ədəd. 2 dənə daha doğrusu fiqur. Bir ulduz qalıb, bir ürək işarəsi qalıb. Əgər mən ulduza gəlib burada 6 qiymətini yazsam, ürəyə 7 yazsam, 6 ilə 7-nin cəmi 13 eləyir. Solda da ürəyə 7 yazanda 9 ilə 7-nin cəmi 16 eləyir. 16 13-dən böyük də ödəyir. Əgər gətirib burada yerini dəyişik yazıram. Ulduza 7, ürəyə 6 yazıram. Bu zaman 9 ilə 6-nın cəmi 15 eləyir. 6 ilə 7-nin də cəmi 13 eləyir. Yenə 15, 13-dən böyük olur, yenə ödənir. Deməli, burada ulduzla ürəkdən hansı 6, hansı 7-dir müəyyən edə bilmədim. Bunu yalnız gətirib yuxarıda yerini yazanda variantlarda hansı ödəyirsə, onunla müəyyən edə bilərik. Deməli, 3 bucaq bizdə 6 oldu. Ürək işarəsi, bağışlayın, düz yazmadım. 3 bucaq bizdə neçə tapmışıq? Deməli, 3 bucağı tapmışıq 5. Ürək işarəsi dedik ki, ya 6 olmalıdır, ya da 7 olmalıdır. Qara rəngdə ulduz işarəsi 9-dur. Qara rəngdə dairə işarəsi 3-dür. Romb işarəsi isə bizdə 4-üymüş. Birinci 6 halını yoxlayıram. 5-in üstünə 6 gəlirik, 11. 9 gəldik, 20. 3 çıxdıq, 17. 4 də çıxdıq, alındı 13. Deməli, 13 cavaba variant da varsa, deməli, doğruymuş. 10 cavab da D variantındadır, deməli, D variantı doğru cavabdır. Amma ürəyi 7 qiymətini yazsaydıq,
Bu zaman cəm 14 eləyəcəkdi. 14 cavabı variantlı yoxdur. Demək, ürək 7 yox, 6 qiymət ödəyirmiş, 6-nı götürməlisiniz. Yəni, doğru cavabımız olur 13D variantı. 69-cu suala baxırıq. 69-cu sualda tərəzi tarazlıq vəziyyətində olmadığı üçün deməli, x zamanı tətbiq edə bilməyəcəm. Ən çox fiqur hansı hissəsi, həmin hissədən başlayıram. Baxın, ən çox fiqur burada, deməli, ürək işarələrinin çox olduğu hissədir. Deməli, 6 dənə ürək işarəsi var, 1 dənə romb işarəsi var. Deməli, bu qolla tərəzin sağ qolu tarazlıqda olduğu üçün 6 dənə ürək işarəsi, 1 dənə deməli, romb işarəsi bərabərdir, 1 dənə üç bucağı. Bizim 7 dənə fiqurumuz 1 dənə üç bucağı bərabərdir. 1 dənə fiqurun da kütləsi maksimal 9 ola bilər. Demək, bizim bu 7 dənə fiqurun kütləsi 1 dənə üç bucağı bərabər olduğu üçün 9-u aşa bilməz. Ona görə elə bir ədədlər yazmalıyıq ki, 9-dan böyük olmasın. Tutaq ki, gətirdim ürəklərə birrər yazdım. Ürəklərə birrər yazanda cəmi 6 edir. Bu zaman, əgər 6 bucağı biz 0 yazsaq, onda 3 bucaq işarəsi olacaq 6. Əgər biz, deməli, 6 bucaq yox, bağışlayın, romb. Romba 0 yazsaq, 3 bucaq işarəsi olacaq 6. Əgər romba biz 2 qiyməti yazsaq, deməli, 6 dənə 1 dənə 2 cəmi 8 edir. 3 bucaq işarəsi olur 8. Əgər biz romba 3 qiyməti yazsaq, 6 dənə 1 dənə 3 cəmi 9 edir. Bu zaman 3 bucaq bərabər olur 9-a. Deməli, 3 dənə mümkün hal var. Ya romba 0 yaza bilirəm, ya 2 yaza bilirəm, ya da 3 yaza bilirəm. Baxın, birinci tutaq ki, romba 0 qiymətini yazdım. Romba 0 qiymətini yazsam, bu zaman 3 bucağımız bərabər olacaq 6-ya. Bu halı yoxlayıram. Deməli, 6, 6-nın cəmi neçə edir? 12. 12 isə sol tərəfimizdə olur cəmi 12. Gətirib burada 12-ni yazırıq. 12-lərin cəmi olacaq 24. Onda sağ tərəfimizdə 24-dən kiçik qiymət almalıdır. İndi biz dedik ki, baxın, sağ tərəfimizdə 24-dən kiçik qiymət almalıdır. Biz müəyyən eləmişik ki, burada 3 bucaq işarəsi 6-dır. Gətirib 3 bucağın 6 qiymətini yazıram və deməli 3 bucaqla 5 bucağın kütləsi 3 dənə ulduz, 1 dənə 5 bucağın kütləsindən yüngüldür, daha doğrusu ağırdır. Baxın, bu iki belə deyək ki, bu iki hissə ki var, bunların hər ikisində bizdə 5 bucaq işarəsi var. Əgər hər iki tərəfdən 5 bucağı atsam, tərəzin yenə vəziyyəti dəyişməz. 5 bucaqlar tutaq ki, tərəzin hər iki gözündən çıxardıram. Bu zaman 6, 3 dənə ulduz işarəsindən yüngül olur. Baxın, 3 dənə ulduz işarəsindən 6 yüngüldürsə, biz ulduzlara 0 qiyməti vermirik, çünki 0-ı romba vermişik, mümkün deyil. Əgər mən ulduzlara 1 qiyməti yazsam, 1 də ürəkdə də yaza bilmirəm, ulduzlara ən kiçik yaza biləcəyim qiymət 2-dir. Ulduzlara da 2 qiymətini yazanda 6 ilə, deməli, sağ tərəfdə də 6 alınır, tarazlıqda olur. Amma burada tarazlıq halı verməyib. Bizim sağ tərəfimiz sol tərəfdən yüngül olmalıdır, ödəmir. 2-dən böyük də qiymət verəndə ümumiyyətlə heç ödəməyəcək. Ona görə bu yazdığımız hal yanlış imiş. Yəni, romba biz 0 qiyməti verəndə doğru bir ifadə almadıq. Deməli, romb 0 qiymətini ala bilməz. 0 qiymətini almırsa, digər 2 dənə halımız var idi. 1, 2, 1 də 3 halı. Növbəti 2 halını yoxlayıram. Əgər 2 halında heç bir ziddiyyət alınmasa, deməli, 2 halı doğru haldır. Gətirik, romba 2 qiymətini yazırıq. Deməli, 6 dənə 1 ilə 2-ci cəmi 8 edir. 3 bucağı da düşür 8. 8 ilə 8-in cəmi 16 olur. Onda sol tərəfimizdə olacaq 16. 16-nı yazdıqsa, deməli, dairə ilə 6 bucağın cəmi 16 eləməlidir. Cəmi 16 ilə 2 dənə yeganə ədəd var, 7 ilə 9. Başqa heç bir 2 dənə fərqli ədədin cəmi 16 eləyə bilməz. Deməli, dairə ilə 6 bucaqdan biri, deməli, 7 olmalıdır, biri 9 olmalıdır. Baxın, onda gətirəm, tutaq ki, dairəyə 9 yazıram, 6 bucağı 7 yazıram. Əgər ziddiyyət alsam, bunların yerini dəyişəcəm. Biz deməli demişdik ki, ürək 1-dir, ürəyin 1 qiymətini yazırıq. 3 bucaq 8-dir, 3 bucaq harada görürəm 8 qiymətini yazıram. Romba da 2 demişik, romba da 2 qiymətlərini yerinə yazırıq. Bu zaman dairə deməli 9 yazmışdıq. 9 yazdım. Solda baxın, deməli bu 2 dənə qol ki var, bunlar bir-birindən tarazlıqdadır. Birinin üzərini mən 8 gəlməliyəm ki, 9-dan tarazlıqda olsun. Yəni cəmi 9-9 yazın. Amma mən 5 bucağı 8 yazanda görürəm ki, burada 3 bucaq da 8 idi. 2 dənə fərqli fiqur eyni qiymət ala bilməz. Deməli, burada ziddiyyət aldım. Yəni, cəmi 16 olan demişdik ki, 2 dənə ədəd olmalıdır. 2 dənə ədədin cəmi 16 edirsə 7-9. Amma ki, burada 9-u yuxarıya, 7-dən aşağıya yazılan hal səhvdir. Yəni, mən gətirib dairəyə 7 yazmalıyam, 6 bucağı isə 9 yazmalıyam.
Bunu yazandan sonra dairə 7 isə gəlirik solda dairə 7 yazırıq. Və solunda da sağ tərəzliqdə atsa 5 bucağı da düşür 6 qiyməti. 6 ilə 1-ci əm bərabər 7-yə. Bu zaman heç bir ziddiyyət alınmır. Bunu yazandan sonra. Deməli 5 bucaq əgər 6-dırsa 6 qiymətini gətirib digər tərəflərdə də yerini yazırıq. Bu tamam. Onda nə edirik? Baxın. Deməli 16-16 cəm neçədir? 32. Sağ tərəf sol tərəfdə yüngül olduğu üçün deməli sağ tərəf 32-dən nə olmalıdır? Kiçik olmalıdır. İndi 8 ilə 6-nın cəmi 14 edir. Burada isə 3 dənə ulduzla 6-nın cəmi 14-dən kiçik olmalıdır. Biz ulduzlara ən kiçik yaza biləcəyimiz qiymət 0-dır. Əgər ulduzlara 0-lar yazsam, 6 14-dən kiçik olur, ödəyir. Əgər ulduzlara 1 yazmaq istəsəm, görürəm 1-imiz var, yaza bilmirik. Ulduza 2 qiymət də yaza bilmirik, 2 var. Ulduza əgər 3-dən 3 yazmaq istəsəm, 3-dən 3-ün cəmi 9 edir, 6 da gəlində 15 olur. Amma sol tərəfimiz 8 ilə 6-nın cəmi 14 idi. Deməli, sağ soldan böyük olacaq ziddiyyət alınır. Yəni, ödəmir. Deməli, ulduzun qiyməti 3 yox, elə 0 qiyməti doğru haldır. Yəni, 3 yox, elə 0 yazmalıymışıq. Bunu da yazandan sonra, baxın, 3-ləri silirəm ki, bu yanlış aldı. Bu getdi. Bunu da yazandan sonra bizdə qalır hansı rəqəmlər? Deməli, baxın, 0, 1, 2 yazılıb. 3 qalır, 4 qalır, növbəti 5 qalır. 6 yazmışıq, 7 yazmışıq, 8 yazmışıq, bir də 9 qiyməti yazılıb. Deməli, 3, 4, 5 qiyməti qalır. Gəlib bu orta hissəyə baxırıq. 3 ilə ulduzla 2-nin cəmi, deməli, 6 ilə kvadrat dairənin cəminə bərabərdir. Baxın, əgər bu ulduzlara mən 5 qiymətləri yazsam, 3 ilə 5-in cəmi 15, üstünə 2 gələndə 17 edir. 17 edir, kvadratla dairəyə yerdə qalan rəqəmlərdən 4-ün 3-ü yazsam. Sağda da alınır 6, 4, 3-ün cəmi 13. Deməli, 13 17-dən kiçikdir. Amma biz deməliyik ki, sağ tərəf soldan böyükdür. Ödəmir. Ödəmirsə, deməli, bura 5 yaza bilmərəm. 5 yazdığım hal yanlışdırsa, deməli, əgər 4-ü yazsam, bu zaman bura 4-lər yazanda 3 dənə 4-ün cəmi 12. Üzərində 2 də gələndə 14 edir. Sağ tərəfi də məcburam, deməli, 3 ilə 5-i yazım. Sağda da deməli, 14 alınır, 14-14-də bərabərdir. Amma burada tərazlıq verilməyib. Deməli, 4 halda ödəmirsə, deməli, ulduz bizdə nə 5 imiş, nə də 4, deməli, 3 dərə imiş. Gətirib 3 qiymətlərini yazırıq. 3-dən 3-dən 2-ci cəmi 11 eləyir. Sağ tərəfə də mən 1-nə 4, 1-nə 5 qiyməti yazsam, cəmi olur, deməli, 15. Sağ tərəf soldan böyük olur, ödəyir. Deməli, ulduzun da qiyməti nə imiş? 3 imiş. Bunu da tapdıq. Deməli, kvadratla dairədən 1-i 4, 1-i 5-dir. Amma hansı 4, hansı 5-dir bilmirəm. Şərtdə verilən ifadədə də, baxın, yuxarıdakı ifadədə də nə kvadrat var, nə də dairə var. Ona görə ki, kvadratla dairənin nə olduğunu bilməsək də olar. Romb bizdə 2 idi, 2 yazırıq. 6 bucaqlı 9 idi. Dairə, deməli, 7 idi. 5 bucaqlı 6 idi. Ulduz isə bizdə, deməli, ulduz neçə idi? 3 qiyməti. Gətirib burada çıxsaq, 2 ilə 9-un cəmi 11. 7 gəldik, 18. 6 çıxdıq, 12. 3-də çıxanda alınır 9. Deməli, doğru cavabımız 9 olmalıdır, B variantı. Növbəti gəlirik 71-dən sonraki sual tiplərinə. 71-dən sonraki suallarda bizə deyir ki, 9 fərqli fiqurun hərəsinin çəkisi 1-dən 9-a qədər olan ədədlərdən birinə uyğundur. Baxın, bayaqçı suallarda 0-da iştirak edirdi, amma bu tipli suallarda 0 iştirak eləmir. Deməli, 1-dən 9-a qədər rəqəmlərdən birinə uyğundur. Bizə deyir ki, tərəzilərin vəziyyətini nəzər alaraq fiqurların ifadə etdiyi ədədləri müəyyən edin. Deməli, 71-ci suala baxırıq. 71-də 5 dənə dairə 1 bucağı bərabərdir. Elə birinci ifadəyə başlayıram. Ümumiyyətlə, bu tipli suallara baxanda ən çox fiqur hardadırsa həmin hissədən başlamaq lazımdır. 5 dənə dairə 1 dənə 3 bucağı bərabərdir. Əgər dairələrə mən 1 qiymətləri yazsam, 5 dənə 1-in cəmi 5 eləyir. Bu zaman 3 bucağı 5 qiyməti düşür. Amma dairəyə mən 2 qiyməti versəm, 5 dənə 2 10 eləyər, 3 bucaq 10 qiymətini ala bilməz. Maksimal ala biləcəyi qiymət 9-dur. Yəni, digər hal mümkün deyil. Deməli, dairə 1, 3 bucaq olmalıdır 5. Deməli, baxın, dairə 1 isə dairənin bir qiymətini sağda yerinə yazırıq. Növbəti ən çox fiqur 4 dənə fiqurun olduğu hissədir. Yəni, ən sonuncu tərəzi. Burada dairə ilə 3 dənə kvadratın cəmi 5 bucağa bərabərdir. Baxın, kvadrata yaza biləcəyimiz ən kiçik qiymət 2-lərdir. 1-in üzərinə 3 dənə 2 yazsam 7 eləyər. Bu zaman 5 bucağım da tarazlıqda olduğu üçün 7 olur. Amma kvadrata mən 3 qiymətləri yazsam, 1-in üzərinə 3-dən 3 gəlsəm, eləyir, deməli 10. 10-da 5 bucağımız da 10 olmalıdır.
Bizim də hər hansı bir fiqurumuz 9-dan böyük qiymət ala bilməz. Deməli, elə bu yazdığımız hal doğruymuş. Deməli, baxın, bunu da müəyyən edəndən sonra gəlir yuxarı hissəyə. 3 dənə kvadratın cəmi 1 dənə dairənin cəminə bərabərdir. Deməli, kvadratdan çox olduğu üçün dairə ilə tarazlıq yaranması üçün biz onun kiçik ədədlər deməliyik. Kvadratlara 1 deyə bilmirəm, çünki 1 qiymətini tapmışıq. 2 də deyə bilmirik, 2-ni də müəyyən eləmişik. Ən kiçik yaza biləcəyimiz qiymət 3-dərdir. 3-dən 3 yazsam, dairəmiz olur 9. Əgər kvadratın qiymətini 3-dən böyük götürsəm, dairənin də qiyməti 9-dan böyük olar və digər hallar da mümkün olmaz onda. Deməli, ən böyük halımız elə 9-uymuş. Bunları yazandan sonra baxın. 1, 2, 3 rəqəmləri tapılıbdır. Qalır 4, 5 rəqəm də tapılıb, 6 qalır, 7-ni də tapmışıq, 8 qalır, 9 da müəyyən olub. 3 dənə tapılmayan rəqəmimiz qalır. Deməli, bu 3 rəqəmdən hansı ikisinin cəmi 2 dənə eyni fiqurun cəminə bərabərdir? Deməli, 2 dənə eyni fiqurun cəminə bərabərdirsə, 4, 6, 8-dən 2 dənə 6 götürsəm, 3 bucaqlara yazsam, 12 eləyər. 4 dənə 8-i ulduzlara yazsam, 12 eləyir. Deməli, ağ ulduzla qara ulduzun biri 4, biri 8 olmalıdır. Amma hansı 4, hansı 8-dir, bunu bilmirəm. Bizə deyir ki, verilmiş fiqurları ifadə etdikləri ədədlərin qiymətlərinin artma arzılığından düzün. Dairəni 1 tapmışıq. Ulduzu ya 4 ya da 8 tapmışıq, ikisindən biridir. Kvadratı 2 tapmışıq, qara kvadratı isə 3 tapmışıq. Artma arzılığına düzün deyirsə, ən kiçik qiymətə malik 1-dir. 1-in də nömrəsi 1-dir. 1 yazırıq, sonra 2-yə bərabər olan 3 nömrəlidir 3 yazıram, 3-ə bərabər olan 4 nömrəlidir 4 yazıram və 4 də olsa, 8 də olsa ən böyük 2-dir. 2 yazırıq, 1, 3, 4, 2 olmalıdır. Doğru cavabımız C variantıdır. Növbəti baxırıq 74-cü suala. 74-cü sualda bizə deyilir ki, 1-dən 9-a qədər olan ədədlərdən, deməli, hər biri 1 dənə fiqura uyğundur. Deyir ki, tərəzidə iştirak etməyən fiqurların çəkiləri cəmini tapın. Baxın, rəqəmlər verilir bizə 1-dən 9-a qədər. Yazırıq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Deməli, fiqur harada çoxdursa, birinci əhəmli hissədən başlamalıyam. Onda 4-dən 3 bucağın olduğu hissədən başlayırıq. 4-dən 3 bucaq 1 dənə deməli dairəyə bərabərdir. Əgər mən 3 bucaqlara 1-lər yazsam, 4 eləyir, dairəmiz olur 4. 3 bucaqlara 2-lər yazsaq, 4-dən 2, 8 eləyir, dairəyə 8 düşür. Deməli, bu 2 haldan biridir. Birinci bir halını yoxlayıram. Əgər 3 bucaq 1-dirsə, solda 3 bucaq var, 1 qiymətini yazıram. Bu zaman cəmi 2 eləyir, 2-dən də yüngül bir dənə 1 var. Onda ulduza da məcburam 1 yazın. Amma biz bilirik ki, fiqurların hər birinin kütləsi müxtəlifdir. Eyni ola bilməz. Deməli, bu hal yanlışdır. Yəni, 1 yazdığımız hal doğru deyil. Onda 3 bucaq 1 qiymətini almırsa, hansı qiymət alır? 2 qiyməti. 3 bucaqlara gətirib 2-lər yazırıq. 4 dənə 2-nin cəmi 8 edir. 3 bucaq solda da var, 2-lərini yazdım. Aşağıda da var, 2-ni yazdıq. Dairə də 8-dir, aşağıda da var, qiymətini yazdım. İndi baxın, deməli, 2 dənə 3 bucağım 2-2 elədi 4. Onda ulduz 4-dən kiçik qiymət alır. 4-dən kiçik ola biləcək rəqəmlər ya 1-dir, 1 və ya 1-dəki 3 qiymətini götürə bilərəm. Amma 2 qiyməti ilə 3 bucağın özü olduğu üçün ulduza 2 qiymətini yaza bilmirik. Deməli, ulduz ya 1 olmalıdır, ya da 3 qiymətlərindən birini almalıdır. Deməli, baxın, burada biz müəyyən elədik ki, 1-i tapdıq ki, 1-i hələ ki tapmamışıq, düz demədim. 1 hələ ki bizdə qalır, tapdığımız rəqəm konkret 2-ni müəyyən eləmişik, 8-i müəyyən eləmişik. Deməli, ulduz da ya 1 olmalıdır, ya da 3 olmalıdır. Bunu hələlik hansı olduğunu tapa bilməmişəm. Növbəti gəlir, fiqur ən çox hardadır? Axırıncı tərəzdə. 3 dənə fərqli fiqurun cəmi 2 ilə 8-in cəminə bərabərdir. 3 dənə fərqli fiqurun cəmi 2 ilə 8-in cəminə bərabərdirsə, 2 ilə 8-in cəmi bizdə 10-dur. Yəni, 5 bucaq, qarı 3 bucaq, bir də ağ dairənin cəmi 10 olmalıdır. Biz Kakuroda keçmişdik ki, cəmi 10 eləyən 4 dənə müxtəlif hal var. Ya biz 1, 3, 6 halını götürməliyik və yaxud 1, 2, 7 halını götürməliyik, 1, 4, 5 halını götürməliyik və yaxud da 2, 3, 5 halını götürməliyik. Deməli, bu 4 haldan biri uyğun olmalıdır ki, 3 dənə müxtəlif fiqurun cəmi bərabər olsun deməli ona. İndi baxın, biz dedik ki, bizdə qarı ulduz ya 1 olmalıdır ya da 3 olmalıdır, 1 dənə 3-dən biridir. Amma bizim bu 3 dənə fiqurumuzun içində qarı ulduz yoxdur. Qarı ulduz yoxdursa, 1 ilə 3-dən, deməli, eyni zamanda ikisi də ola bilməz. Yəni, ya 1 olacaq, burada deməli, 5 bucaqdır, 3 bucaqdır, dairədir. Bunlardan biri 1 olsa, onda qara ulduza 3 düşür. Bunlardan biri 3 olsa, qara ulduza 1 qiymət düşür.
Ama bir nə üçünkisini de mən buraya yazsam, qara ulduza nə bir yaza bilirəm, nə də üç yaza bilirəm. Ona görə bu üç tane müxtəlif fiqur ki var, bunlar ikisi de eyni zamanda bir üç qiymət ala bilməz. Onda bir üçün olduğu hissəni atmalıyıq. Biz müəyyən eləmişdik ki, iki bizdə üç bucaqdır. İki ağ rəngdə üç bucaq olduğu üçün qara rəngdə üç bucaq və yaxud digər fiqurlarımı iki yaza bilmirəm. Onda iki olan hallarda atırıq. Qalır bir dənə 1, 4, 5. Deməli, üç dənə müxtəlif olan fiqurun cəmi 1, 4, 5 olan rəqəmlərdir. Gətirib bura 1, 4, 5 halını qeyd edirik. Deməli, üç dənə fiqurumuz 1, 1, 1, 4, 1, 5-dir. Deməli, baxın, bir bizdə, deməli, qara üç bucaq və yaxud ağ dairə, ağ beş bucaqdan biri olduğu üçün qara ulduza bir qiymət ola bilməz. Onda qara ulduz bir qiymətlə almırsa, qara ulduzun aldığı qiymət konkret 3-üymüş. Gətirik qara ulduza 3 qiymətini yazırıq. Qara ulduz 3-dürsə, burada 3-ü müəyyən elədik. 3-ü çıxıram ki, 3 tapılıb artıq. Qara ulduz 3-dürsə, gətirəm aşağıda 3 qiymətini yazıram. İndi bizdə 3-lə ağ ulduzun cəmi bərabərdir 2 dənə qara 3 bucağa. Deməli, baxın, qara 3 bucaq da burada 3 dənə müxtəlif fiqurun içərisində verilibdir. Ya 1 olmalıdır, ya 4 olmalıdır, ya da 5 olmalıdır. Əgər qara 3 bucaqlara birlər yazsam, bu zaman cəmi 2 eləyir. Amma sol tərəf ondan tarazlıqda da burada hələ bir dənə fiqurumun cəmi kütləsi ilə 3-dür. Hələ üzərinə digərini gəlməmişəm, 2-dən böyükdür. Yəni, bir yazılan hal ödəyə bilməz. Yəni, qara üç bucağım 1 deyil. Əgər mən bu üç bucaqları 4-4 qiymətini yazsam, o 1-4-5-in içində yerləşən 4-ü yazsam, bu zaman 4-4-8 eləyir. Bu zaman ağ 5 bucağı da gətirib 5 yazmalıyam. Onda baxın, 5 ulduza da gətirib 5 yazmalıyam. 5 ulduz 5 qiymətini ala bilməz. Çünki 5 qiyməti bizdə ya ağ 5 bucaqdır, ya ağ dairədir, ya da qarı 3 bucaqdır. Onun görə bu halda yanlışdır. Demək, 4 halda ödəmirsə, qarı 3 bucağa düşür 5 alı. 5-5 yazanda 10 eləyir. 3-ün də üzərinə mən 7 gəlməliyəm ki, 10 eləsin. Demək, burada 7-ni də tapdıq, 5-i də tapdıq. 7 də tapıldı, 5 də tapıldı. Biz bilirik ki, 1 ilə 4 də tərəzidə var. 1 ilə 4 də çıxsam, tərəzidə olmayan 2 dənə fiqur 6 ilə 9-a bərabər olan fiqurdur. Bizə deyir ki, tərəzidə iştirak etməyən fiqurların çəkiləri cəmini tapın. İştirak eləmir 6 ilə 9, 6 ilə 9-un cəmi olacaq 15. Deməli, 15 götürməliyik, yəni B variantı. Növbəti baxırıq, deməli, 77-ci suala. 77-ci sualda 9 fərqli fiqurun hərəsinin çəkisi, deməli, 1-dən 9-a qədər olan ədədlərdən birinə uyğundur. Bizə qeyd olaraq deyir ki, fiqurlardan biri tərəzidə yoxdur. Hansı çəkili fiqur tərəzidə yoxdur, onu müəyyən eləməliyik. Baxın, birinci başlayırıq fiqur harada çoxdur, həmin hissədən. Deməli, 5 dənə fiqurun olduğu hissə 2 ulduz, 3 dənə qara 3 bucağın olduğu hissəni. Tutaq ki, gətirdim, qara 3 bucaqları birlər yazdım. Bu zaman ulduzları da gətirib 2-lər yazdım. Cəmi eləyir neçə? Cəmi olur 2, 2, 4, 3 dənə birin cəmi 7. Bu zaman ağ 3 bucağımız ya 8 olar, ya da 9 olar ki, 7-dən böyük olsun. Və yaxud, baxın, gətiririk. Yerlərini dəyişirəm. Qarı üç bucağı biz gətirib ki, qiymətlərini yazırıq. Deməli, ağ ulduzlarımıza isə birlər yazırıq. Bu zaman 3 ilə 2 ilə 1-in cəmi də eləyəcək neçə 8. Bu zaman ağ üç bucağını da ala biləcəyi qiymət 8-dən böyük olması üçün olur 9. Deməli, bu halda doğru olur. Deməli, 2 dənə hal var. Ya ulduzlara biz 1 deməliyik, qarı üç bucaqları 2 deməliyik, ya da bunun əksinə. Deməli, 2 haldan biri doğrudur. Tutaq ki, baxın, o bayaqcı halda ağ üç bucaq 8-9 qiymətlərindən biri alırdı. İkinci halda isə yalnız birdən seçim var. Ağ üç bucaq yalnız 9 qiymətindən alır. Deməli, birinci bu verilən halı yoxlayıram. Əgər bu ödəməsə, onda ulduzla üç bucağın qiymətlərinin yerini dəyişəcəm. Deməli, baxın, bu hala görə bizim ağ üç bucağımız 9-dur, qara üç bucağımız 2-dir və ulduz da 1-dir. Qara üç bucaq 2-dirsə, aşağıda gətirib üç bucağı 2 yazıram, ulduza 1 qiymətini yazıram. Bu zaman 1 ilə 2-nin cəmi olur 3. Yəni, qara dairəmiz olacaq 3. Heç bir ziddiyyət almamışıq hələ ki, qara dairə 3-dürsə, gətirib solda da qara dairələrə 3 qiymətlərini yazırıq. Və bizə verilən rəqəmlər də 1-dən 9-a qədər idi. Onda rəqəmləri qeyd edirəm. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmləri. Deməli, rəqəmləri qeyd edəndən sonra biz burada 2 ilə 1-in olduğunu müəyyən eləmişik. Təxmini dedik ki, birinci yazdığımız hala görə 9 da var. 9-da müəyyən elədik. 3-ü də tapmışıq. Deməli, qalır bizdə 4, 5, 6, 7, 8 rəqəmləri. İndi yoxlayaq görək, bunlardan hansı doğru olacaq. Deməli, baxın, qalan rəqəmlər bizdə 4, 5, 6, 7, 8-dir. Biz bilir ki, 2 dənə kvadratın cəmi 1 dənə ulduza bərabər olmalıdır. Burada da biri digərinin ikimisi olan ancaq 4 dənə 8 var. Əgər mən kvadratlara 4-lər yazsam,
O zaman ulduza düşür 8 qiyməti. Deməli, kvadratlarım 4, ulduzum 8 olmalıdır. 4 ilə də 8-i müəyyən elədik. Əgər 8 bizdə ulduzsa, deməli biz bayaq demişdik ki, 3 bucaq ya 8 olmalıdır ya da 9. O birinci yazdığımız hala görə. İndi 8-i biz konkret tapdıq ki, ulduzdadır. Onda 3 bucağın 9 alır və doğruymuş. Yəni biz birinci doğru variantdan başlayıb işləmişik. Qalır bizdə 5, 6, 7 rəqəmləri. Baxın, 3 dənə 3-ün cəminin üzərinə mən burada olan rəqəmlərdən ən minimalı 5 gələ bilsəm, deməli 3-dən 3, 9 eləyir. Üzərinə 5 gələndə olacaq 14. 2 dənə də eyni fiqurun cəmi 14 olmalıdır. Deməli, hansı hal var? 7, 7. Deməli, biz əgər 5 bucağa 5 yazsaq, kvadratların da hərəsini 7-lər düşür. 5-i də 7-ni də tapdığımıza görə qalır 1-dən 6. Deməli, tərəzidə iştirak eləməyən fiqur 6-ya bərabər olan fiquruymuş. Yəni, doğru cavabımız Y variantıdır. Növbəti 78-ci suala baxırıq. 78-ci sualı bizə deyir ki, 9 fərqli fiqur verir. Bu fiqurun kütləri 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 rəqəmlərindən birinə uyğundur. Deməli, başlayıb işləyəndə birinci fiqur harada çoxdur? Yenə həmin hissədən başlayırıq. Bizim 3 dənə fiqurumuz 1 dənə fiqurdan ağırdır, daha doğrusu yüngüldür. Kvadrat dairə ulduzun cəmi 1 dənə ağ ulduzdan nədir? Yüngüldür. Bu zaman 3 dənə fərqli fiqura bacardığımız qədər kiçik ədəd deməliyik ki, bir dənə fiqur bunlardan ağır olsun. Onda ən kiçik verə biləcəyimiz qiymət 1, 2, 3 qiymətlərdir. 1, 2, 3-ün cəmi 1, 6. 6-dan böyük alına biləcək ulduzun qiyməti ya 7-dir, ya 8-dir, ya da 9-dur. Bu 3 qiymətdən birini almalıdır. Deməli, baxın, ulduz deməli ya 7, ya 8, ya da 9 qiymətini alır. Gəlirəm sağda, ağ ulduzun yerinə 7, 8, 9-dan birini yazıb yoxlamaq istəyirəm. Baxın, ağ ulduza mən 9 qiyməti yazsam, 9-un üzərində hansısa fiquru gəlməliyəm, 1-dən 3 bucaqdan yüngül olmalıdır. Biz də bilir ki, 1-dən 3 bucağını ala biləcəyi ilə qiymət maksimal qiymət 9-dur. Yəni, 9-un üzərində hələ nəyəsə gəlməliyəm, 9-dan yüngül olsun. Bu mümkün deyil. Bu hal mümkün deyilsə, deməli 9 variantı ola bilməz. Onda 8 variantını yoxlayıram. Deyirəm, tutaq ki, bizim ulduzumuz 8-dir. 8-in üzərinə ən minimal gələ biləcəyim ədəd 1-dir. Onda ulduza da ən böyük yaza biləcəyim ədəd 9-dur. 9 ilə 9 tarazlıqda olmalıdır. Amma burada tarazlıq verilməyib. Deməli, bu da ödəmirsə, onda biz ulduzu götürə biləcəyik. Elə hansı qiymətini? 7 qiymətini. Ağ ulduza 7 yazanda onun üzərinə ən kiçik gələ biləcəyim ədəd 1-dir. 7 ilə 1-ci cəmi 8 eləyir. 8-dən də böyük yeganə bir ədəd var, o da 9-dur. Deməli, 3 bucaq da 9. Bir dənə yeganə bu hal ödəyir. Deməli, bu ödəyirsə, baxın, biz burada müəyyən elədik ki, bizim deməli, qara ulduzumuz neçəli 1 imiş. Qara ulduz 1-dirsə, 1 qiymətini yazıram. Ağ kvadratın ağ dairədən də 1-2 olmalıdır, 1-3 olmalıdır. Amma hansı 2, hansı 3-dür, hələlik bunu bilmirəm. Deməli, tapılan ədədlərimizi gəlin burada çıxaq. Biz deməli, 1-in konkret hansı ədəd olduğunu tapdıq. 7-ni müəyyən elədik. Bir də ki, 9-u müəyyən elədik. 2 ilə 3-dən bilir ki, 1-i kvadratdır, 1-i dairədir. Bunları da çıxırıq ki, qalan ədədlərimiz 4, 5, 6, 8 olsun, sayı azalsın. İndi burada da baxın, 1 dənə 3 bucaq, 2 dənə 5 bucağın cəminə bərabərdir. Ədədin 1-i digərindən 2 dəfə böyükdür. Onda 1-i digərindən 2 dəfə böyük olan 4 dənə 8 qalır. Əgər 3 bucağa 8 yazsam, 5 bucaqların hərəsinə 4, 4 düşər. Bu zaman deməli 4 ilə 8-in yerini tapdıq, qalır 5 ilə 6. 5 ilə 6 qalırsa, deməli sağ tərəf soldan ağır olduğu üçün mən 6-nı kvadrata yazıram, 5-i isə dairə yazıram. Bizim də ağ kvadratın ağ dairəmizdən 1, 2, 1, 3-dür. Əgər mən kvadrata gətirib 3 qiyməti yazsam, dairə 2 yazsam, onda 8, 8 tarazlıq edir, yəni ödəməz. Bu hal ödəmirsə, deməli 3 ilə 2-nin yerini dəyişməliyəm. 2-ni 5-in yanına, 3-ü isə 6-ın yanına yazıram. 2 ilə 5-in cəmi 7, 6 ilə 3-ün cəmi 9, 9 7-dən böyükdür, ödüyür. Onda, deməli, ağ dairə 3-dür, qara dairə 5-dir, ağ kvadrat 2-dir, qara kvadrat 6-dır. Bizə deyir ki, artma arcılığı ilə düzün. Ən kiçik, deməli, 2-yə bərabər olan da 3 nömrəli, sonra 3-ə bərabər olan da 1 nömrəli, sonra 5-ə bərabər olan da 2 nömrəli, 6-ya bərabər olan da ən böyükdür, 4 nömrəli. 3, 1, 2, 4 olmalıdır. Yəni, doğru cavab D variantıdır. D-ni götürürük. Deməli, izahımız bu qədər. Xoş izləmələr.